Salam dəyərli həmvətənlər, hörmətli Azad Söz izləyiciləri. Bildiyiniz kimi, Azərbaycan siyasi gündəmində artıq növbədən kənar parlament seçkilərinin müzakirəsi zəbt edibdir. Heç çox keçmədi bir həftə öncə. Yeni Azərbaycan Partiyasının siyasi şurası qərar qəbul etdi ki, parlament buraxılsın və bununla bağlı parlamentə müraciət etdi. Və çox keçmədi, parlament də bunu müzakirəyə çıxarıb və qərar qəbul etdi ki, bəli, parlament buraxılsın və prezidentə müraciət ünvanlandı. Çox keçmədi, dünən Konstitusiya Məhkəməsi də bununla razılaşdı və bugün ölkə başçısı İlham Əliyev fərman imzaladı və 9 fevrala yeni parlament seçkilərinin keçirilməsini təsdiqlədi. Mövzu ilə bağlı qonağım Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri, hörmətli Əli Kərimlidir. Əli bəy, salamlayıram sizi. Salam Tural bəy, salam hörmətli tamaşaçılar. Dəyərli həmvətənlər, çox xahiş edirəm yayımı bəyənin. Artıq bizim yayım başlamamışdan öncə trollar fəaliyyətə keçib və dislike etməklə bu yayımın qarşısını almağa və canlı yayımın baxışlarını azaltmağa çalışır. Ona görə də xahiş edirəm yayımı bəyənin və paylaşın. Daha çox insan bu müzakirədə iştirak etsin. Əli bəyin fikirləri çox insana çatsın. Qeyd etmək istəyirəm ki, bizim bu yayım paralel olaraq Azad Söz kanalının Facebook səhifəsində və YouTube kanalından eyni bununla yanaşı Azərbaycan Saatı televiziyasında, eyni zamanda Əli Kərimlinin Facebook səhifəsində, o cümlədən Sevinç Osman qızının Osman qızı kanalında və Osman qızı Facebook səhifəsində və mənim bilmədiyim bir neçə YouTube kanalları və Facebook səhifələrində yayımlanır. Düşünürəm ki, 100 minlərlə insan bu yayımdan və bu yayımda danışılanlardan xəbərdar olacaqdır. Bəyənin, dəyərli dostlar, və bizim yayımda eyni zamanda Qənimət Zahidin Azərbaycan Saatı verilişinin aparıcısı, hörmətli Qənimət bəyin də sualları var, onu da səsləndirəcəm. Əli bəy, ilk öncə gəlin bu 9 fevral seçkilərinin, növbədən kənar seçkilərin keçirilməsində belə tələskinliyə yol verməyinin səbəblərini sizin dininizlə, sizin şərhinizdə, təhlilinizdə eşitdək. Bu barədə eyni zamanda hörmətli Qənimət Zahidin də sualı var. İcazə versəniz, Qənimət bəyin də sualını səsləndirir, xüsusilə bu mövzu ilə bağlı. Daha sonra Qənimət bəyin başqa sualları da olacaqdır ki, onları da ünvanlayacağım irəlidəki dəqiqələrdə. Bu növbədən kənar parlament seçkilərində tələskənliyə nə üçün İlham Əliyev yol verir? Nə isə qazanmaq mı istəyir, yoxsa nəyinsə gözləmədiyi bir şeyin qarşısını almaq mı istəyir? Bu mənim sualımdır. Keçirəm Qənimət bəyin sualına. Xanım Qaliziya iddia edir ki, baş nazir Muskatın iki köməkçisi Azərbaycan prezidenti İlham Əliyevin ailəsindən gələn pulların transferi ilə məşğul olub. İlham Əliyev nəyə görə bu qədər tələsir? 9 fevralda da seçki olar. Bu tələskənlik Malta istintaqı ilə bağlı ola bilərmi? Maltada öldürülən jurnalist Dəfnə Qaliziyanın oğlu Metyo Qaliziya açıq aydın deyib ki, Azərbaycan prezidenti ailəsi onun anasının ölümündə günahkardır. Metyo, Əliyevlər ailəsinin indiki etdiyi cinayətə görə cəzalandırılacağına inanmadığını belə dilə gətirib. Nə qədər ki onların pulları var, lazım olan adamları susturub, cəzasızlığa nail olacaqlar. Biz isə onların gələcəkdə ədalət qarşısında cavab vermələri üçün çalışırıq. Yeri gəlmişkən, xanım Qaliziya da iddia edirdi ki, baş nazir Muskatın iki köməkçisi Azərbaycan prezidenti İlham Əliyevin ailəsindən gələn pulların transferi ilə məşğul olub. Ola bilərmi ki, İlham Əliyevi Maltadakı istintaq qorxudur? Sağ olun, Tural bəy. Çox geniş, əhatəli giriş və sual oldu. Doğrudan da ölkə üçün hər halda mühüm hadisə baş verir. Azərbaycanda çox sürətli, ildırım sürətli parlament seçkiləri keçirilir. Birinci elə buradan başlayaq ki, normalda belə parlament seçkiləri keçirilmir və təkcə bunun proseduru bu qədər tələsik baş verməsi onu göstərir ki, parlament seçkiləri keçirməkdən söhbət getmir, parlamentə yeni tərkib təyin etməkdən söhbət gedir. Çox sürətli şəkildə özlərini sanki hansısa bir prosesə hazırlayırlar. Biz əlbəttə 100% bilmirik.
hal-hazırda İlham Əliyevi tələsdirən nədir? Biz ancaq öz versiyalarımızı, fərziyələrimizi və məntiqi düşüncələrimizi tamaşaçılarla bölüşə bilərik. Çünki onları konkret olaraq hərəkətə gətirən motivlər, o informasiyalar bizdə yoxdur. Amma bir şey aydındır. İlham Əliyev tələsir. Həddindən artıq tələsir. Nəyə görəsə ona elə gəlir ki, bu işləri görməyi o çox sürətlə etməlidir, onun çox vaxtı yoxdur. Bu hiss olunur. Amma nəyə görə tələsir, nəyə görə bu qədər hesab edir ki, bu işləri görməyə vaxtı azdır, onu artıq özü dəqiq bilir. Bu işlər deyəndə nə nəzərdə tutulur? İndiyə qədər hakimiyyət əsasən iki klandan ibarət idi. Hakimiyyətdə iki klan dinc yanaşı yaşayırdılar. Mehriban düşmənlər də demək olardı. Lazım olanda bəzən bir araya da gəlirdilər. Bəzən daxili rəqabətlər də var idi. Amma indi çox sürətlə o klanlardan birinin sıradan çıxarılması və ölkənin bütün strukturlarının bir əldə, bir ailənin əlində cəmləşməsi prosesi aparılır. Yəni buna hökumət özü islahat deyir. Hökumətə yarınmaq istəyən bəzi İctimaiyyət nümayəndələri və hətta müxalifət adından çıxış eləyənlər də o islahat sözündən istifadə edirlər, amma burada islahatlıq heç nə yoxdur. İslahat, hətta kadr islahatları belə kadrların təyin olunmasında prinsiplərin müəyyənləşməsi və o prinsiplər əsasında kadrların dəyişməsini nəzərdə tutur. Amma burada nə struktur ciddi şəkildə islahatı yoxdur, nə sistem dəyişikliyi yoxdur, nə hüquqa, qanuna, demokratiyaya münasibətdə dəyişikliyi yoxdur və kadrların seçilib təyin olunmasındakı əsas prinsip də qalır. Əvvəllərdə deməli, şəxsi layallıq, şəxsən kimlərəsə yaxın olmaq əsas prinsip götürülürdü, indi də. Sadəcə fərqi nədir ki, misal üçün, əgər əvvəllər, misal üçün, Hacbalı Abutalıbova, Ramiz Mehdiyevə, Əli Həsənova daha yaxın olmaq üstün hesab olunurdusa, indi də hal-hazır ki, Prezident Administrasiyasının rəhbərinin yaxını olmaq, Bakı Meri Eldar Əzizovun yaxını olmaq və başqa Paşayevlər deməli, komandasına aid olan şəxslərə şəxsən yaxın olmaq, onların qohumu olmaq, onların ailə üzvü olmaq indi də onlara üstünlük verir. Yəni, dəyişən sadəcə olaraq klan mənsubiyyətidir. Başqa bir kadr prinsipində dəyişikliyi yoxdur. Və bunu, həmin bu dəyişiklikləri müəyyən mənada prezident aparatında xeyli dərəcədə eləyiblər, nazirlər kabinetində eləyiblər və indi parlamentə əl gəzdirmək istəyirlər. Parlament 2015-ci ildə seçilib və 2015-ci ildə parlamentin seçilməsi zamanı bugün İlham Əliyevin komandada görmək istəmədiyi müəyyən adamların təsiri ciddi olub. Düzdür, o parlament həddindən artıq baş aşağı parlamentdir. O qədər baş aşağıdır ki, o qədər dilsiz, ağızsızdır ki, hətta onlara sadəcə kənardan bir ismarışla İlham Əliyev nail oldu ki, o parlament özü haqqında desin ki, biz iş qabiliyyətində deyilik. Biz sizin islahatlarınıza yaraşmırıq, onunla ayaqlaşmırıq. Yəni, bu dərəcədə özünü aşağılayan bir sənədin altına imza qoydular. O deməkdir ki, onların hansısa müqavimətindən söhbət gedə bilməz. Amma İlham Əliyev ətrafında olan adamları da bilir ki, onlar bu gün belədirlər. Sabah hər hansı ölkədə situasiya dəyişəcəyi təqdirdə onların daha yaxın olduğu başqa qruplar da vardır. Ona görə burada iki klan sistemindən bir klan sisteminə keçiddən söhbət gedir. Başqa heç bir burada deməli islahatdan söhbət getmir. Və bunu çox sürətlə aparmaq istəyir İlham Əliyev. İstəyir ki, bu proses sürətlə başa çatsın və fikir verin. İndi o qədər sürətlə keçdilər ki, parlamentdəki müzakirələri, Konstitusiya Məhkəməsini, yeni seçkinin təyin olunmağını elə elədilər ki, deməli o seçki kampaniyasının təşviqat müddəti cəmi 21 gün təşviqat müddəti var. Bilirsiniz o hansı tarixə düşəcək? 15 yanvar, 7 fevral arasına, qışın ən soyuq vaxtına, havaların ən pis vaxtına və cəmi 21 gün məhdud imkanlar şəraitində. Bu, o deməkdir ki, seçicilərin növbəti dəfə oğurlanmasına hazırlıq gedir. Qənimət bəyən sualı çox ətraflı idi, Malta hadisələri ilə əlaqələndirirdi bu tələsməni. Tamamilə mümkün versiyadır, açıqı, tamamilə mümkün versiyadır. Biz Maltada dəqiq nə olduğunu bilmirik. Ancaq beynəlxalq medianın yazdığına görə Maltada Dəfnə Qaliziyanın öldürülməsi ilə bağlı işdə Azərbaycan hakimiyyətinin Malta hökuməti ilə, hökumət başnazir Muskatla
müəyyən bir korrupsiya əlaqələrindən söhbət gedir və orada bir neçə epizod var açığın. Hal-hazırda həmin xanım jurnalistin ölümünə görə həbs olunmuş Maltanın yerli oliqarxlarından olan o Qara 17 şirkətinin rəhbəri Juncker'in əsas ortaqlarından biri kim olsa yaxşıdır? Bizim Sokar. Sokar həmin şirkətlə 450 milyon avroluq 2013-cü ildən bir müqaviləsi var. Bu bir epizod. Bu korrupsiya əlaqələrinin. İkinci epizod sualda vurgulandı. Araşdırmalara görə iddia olunur ki, Muskatın iki köməkçisi İlham Əliyevin ailəsindən pul transferlərinin yerləşdirilməsi ilə məşğul olub. Bu iki epizod. Üç, orada yenə araşdırmalarda, jurnalist araşdırmalarında iddia olunur ki, İlham Əliyevin ailəsindən Muskatın həyat yoldaşının offshore hesabına 1 milyard dollar yoxsa avro pul köçürülüb. Bu üç epizod. Bundan əlaqədar olaraq və orada bir Pilatus Bank vardı. O bank artıq bağlanılıb, lisensiyası ləğv olunub. O Pilatus Bankın 300 milyon avroluq deməli sərvəti vardı, aktivləri vardı. Ona artıq əl qoyulub, lisensiyası da ləğv olunub və həmin bankın səhmlərinin əsas hissəsinin də hakim ailəyə məxsus olması haqqında həmin jurnalist araşdırmalarında məlumatlar var. Beləliklə, Maltadakı korrupsiya ilə Azərbaycandakı korrupsiyanın arasında çox sıx əlaqə var. Yer gəlmişdən burada mən biraz belə ilk baxışda adiyyəti olmayan bir xırda detala toxunmaq istəyirəm. Bizim diqqətli tamaşaçılarımız xatırlayarlar. O, burada Avrovizyon yarışmalarının populyar olan illəri vardı. Hər il biz orada bəhbəhlə, deməli, Maltadan 12 xal gəldiyini görərdik. Yadıza düşür, hörmətli tamaşaçılar. Deməli, indi adam fikirləşir ki, görünür, həmin o korrupsiya sxeminin də bu prosesdə iştirakı var imiş. Yəqin ki, Malta hakimiyyətinin zövqünü bu dərəcədə təsirləndirirmiş. Deməli, beləliklə, indi bu proses araşdırma mərhələsindədir. Bizim üçün bir məsələ aydındır ki, bu işi Malta hakimiyyəti örtbasdır eləyə bilməyəcək. Çünki artıq bu işin istintaqında ABŞ-ın Federal Təhqiqatlar Bürosu və Evropol, Avropa polisi iştirak edir. Yəni, bu bir ölkənin artıq monopoliyasından çıxır. Düzdür, orada Dəfnə Kolizyanın oğlu deyir ki, ictimaiyyətə müraciətində pullu adamlar kimi lazım olsa satın alacaqlar. Ola bilsin ki, hansısa mümkündür, hansısa real politik, geopolitik məqsədlərlə nələrinsə üstü vurulmasa, amma örtbasdır mümkün deyil, çünki onlarla ölkənin təhqiqatçıları, müstəntiqləri iştirak edir bu prosesdə açığı. Bir ölkənin olsaydı, bunu cüman eləmək olardı. Məncə, Avropa qurumları özləri qəsdən bu işi belə götürdülər ki, burada qaranlıq heç nə qalmasın. Hətta hansısa bir ölkə maraqlı olsa bu prosesi örtbasdır eləməkdə, başqaları kömək eləsinlər ki, bu açılsın. Ona görə də mən hesab edirəm ki, bir, Qənimət bəyin sualına cavab verirəm, tamamilə mümkündür ki, Azərbaycandakı bu parlament seçkilərini sürətləndirən faktorlardan biri Maltadakı istintaqdır. İddia eləmirəm ki, budur, amma mümkündür ki, budur. İki, dəqiq bilməsək də, Maltada Azərbaycan hakimiyyətinin iştirakı nədən ibarətdir baş verənlərdə, amma ümid var ki, oradakı proses örtbasdır edilməyəcək. Həm də ona görə ki, həm öldürülmüş Dəfnə Kolizyanın ailəsi çox prinsipial mövqeydədir. Onlar axıra qədər israr edirlər ki, bu qan batırılmasın. İkincisi, artıq Malta xalqı meydanlardadır və onlar hətta məcbur ediblər ki, Muskat özü, hazır ki, baş nazir artıq istifaya gedəcəyini bəyan edib. Deməli, artıq bu istintaqa mani olmaq demək olar ki, mümkün olmayacaq və istintaqda ciddi bir şeylər varsa, o jurnalist tədqiqatlarının, söylədiklərinin arxasındakılar reallığa söykənirsə, biz yaxın həftələrdə, bəlkə yaxın aylarda o məlumatları eşidəcəyik. Təşəkkür edirəm, Məli bəy. Keçmək istəyirəm birbaşa seçki 9 fevral tarixinə təyin olunmuş seçki məsələsinə. Artıq 2-cə ay vaxt qalıbdır, yəni 64 gün, daha dəqiqdir isə 64 gün vaxt qalıb 9 fevrala. Yəni burada da təsdiq olunur ki, tələskənlik var, hətta biraz uzada da bilərdilər, amma minimum, ən minimum vaxtı seçiblər və 2 ayı təyin ediblər. Milli Şura və Azərbaycan Xalq Cəbhəsi partiyasının ininə kimi mövqeyi yekun qərarı məlum deyil idi. Yekun qərarı Milli Şura və Azərbaycan Xalq Cəbhəsi partiyası verdi mi? Bu seçkilərdə iştirak edəcək mi, yoxsa baykot edəcəkdir?
Bizim seçicilər təyin olunan kimi növbədən kənar iclasımız keçirildi. Həm AXCP rəyəsət heyətində, həm Milli Şurada müzakirələrdən sonra biz bir bəyanatla çıxış etdik. O bəyanatımızda biz şərtlər irəli sürdük. Əslində şərtlər də yox, seçki islahatı təklifləri idi həmin bu təkliflər. Və ictimaiyyət bilir bu təklifləri. Biz seçki komissiyalarının dəyişdirilməsini, namizədlərin qeydiyyatı üçün şəraitin yaradılmasını, müşahidəçilik institutunun səlahiyyətlərinin dəqiqləşdirilməsini, şikayətlərə baxılma prosedurunun dəqiqləşməsini seçki məcəlləsində istəyirdik və üstəlik də seçki mühiti ilə əlaqədar olaraq iki tələbimiz vardı. Sərbəst toplaşma azadlığı olmalıdır. Bunsuz necə seçki keçirmək olar və siyasi məhbuslar azad edilməlidir. Çox təəssüf ki, bizim bu islahat tələbimizi hakimiyyət qəbul etmir. O qədər sürətlə gedirlər ki, heç bir islahatı qəbul etmirlər. Ona görə bizim açığı qərarımızın məntiqindən, əgər bizim bu islahat tələblərimiz yerinə yetirilməyəcəksə, deməli biz bu seçkiləri boykot eləyəcəyik. Amma hər halda, hər iki qurumda ən yaxın günlərdə, bir iki günün ərzində toplantılar olacaq və bu yeni situasiya dəyərləndiriləcək və ona uyğun olaraq yekun qərar veriləcək. Yəni o yekun qərarın verilməsi, bir seçkilərin boykot edilməsi nə qədər biz onu məntiqlə şərh eləsək də, mən hər iki qurumda müəyyən bir mövqeyim də var. Mən oradakı atmosferi də bilirəm, amma ümumi ovqatı da bilirəm. Amma hər halda bu çox ciddi qərardır. Ona görə bu qərar olmalıdır bununla bağlı. Qərar bir, iki, uzağı üç gün ərzində hesab edirəm ki, hər iki qurumda veriləcək ciddi müzakirələrdən sonra. Amma əvvəlki qərarlarımızın məntiqi var. Əvvəlki qərarlarımızın məntiqi var. Məntiq ondan ibarətdir ki, biz deyirik ki, və bunu indi demirik biz açıqı, Milli Şura, Xalq Cəbhəsi çalışır ki, siyasətində ardıcıl olsun. Biz 15-ci il parlament seçkilərini eyni arqumentlə boykot eləmişik. 16-cı il Konstitusiya referendumunu eyni arqumentlə boykot etmişik. 18-ci il növbədən kənar prezident seçkilərini eyni arqumentlə boykot eləmişik. Özdə o seçkilərin hamısını müxalifət kimi qəbul olan az çox bütün təşkilatlar birlikdə boykot edib. Və bütün o üç seçkini boykot edən zaman bizim mövqeyimiz nə olub? Biz demişik ki, seçkidə iştiraka varıq, imitasiyada yoxuq. Əgər seçki adına tamaşa olacaqsa, orada yoxuq. Seçki mühiti yoxdursa və seçkinin nəticələri əvvəlcədən bilinirsə, orada biz yoxuq. Və ona görə də o məntiqlə çıxış eləyəndə, əlbəttə ki, bizim qərarımız böyük bir ehtimalla məhz şərtlərimiz də qəbul olunmayıb, təkliflərimizi qulaq ardına vurublar, heç nə dəyişmir və əvvəlki seçkilərdən də betər bir şəraitdə seçki təyin olunur deyə böyük bir ehtimalla məhz boykot qərarı olacaq. Amma dediyim kimi, bu məsələ bir daha müzakirə mövzusu olacaq əlbəttə ki, hər iki təşkilatda, həm Milli Şurada, həm Xalq Cəbhəsində. Əli bəy, seçkiyə gedənlər eyni zamanda seçkini qıraqdan müşahidə edən bəzi ekspertlər, siyasətçilər bildirirlər ki, bu qeyri-bərabər şəraitdə və eyni zamanda saxtakarlıqla keçirilməsinə baxmayaraq seçki hər dəfəsində fürsətlər yaradır. Siyasi aktivliyin yaranması üçün bu böyük, geniş imkanlar yaradır. Bu imkanlardan, seçkinin verdiyi imkanlardan istifadə etmək mümkün olmazdı mı? Tural Bey, məncə bir qrup adam hal-hazırda o seçkinin yaratdığı imkanlar söhbətini biraz şişirdirlər. Mən bunu açıq danışacağam. Niyə 15-ci ildə həmin imkanlar yox idi? Niyə 18-ci ildə, cəmi bir il bundan qabaq seçki olub Azərbaycanda? Nə dəyişib? Mən deyə bilərəm ki, dəyişən var neqativə doğru. Məsələn, axırıncı prezident seçkilərini ki, hamımız birlikdə boykot etmişik və bu gün o cümlədən ictimaiyyət adından da seçkinin yaratdığı fürsətləri təbliğ eləyən bir çox deməli dostlar da o zaman hamı razılaşıb ki, seçki boykot olunmalıdır. İndi baxaq görək 18-ci ilə 19-cu il arasında nə dəyişib. Əsas dəyişən neqativə doğrudur, hökumətin münasibəti baxımından. Artıq 19-cu ildə, 2019-cu ildə, hətta 2018-ci ildə olan səviyyədə belə sərbəst toplaşma azadlığı yoxdur. Mən yada salmaq istəyirəm ki, biz 2018-ci ilin prezident seçkiləri ərəfəsi, o zaman məhsul stadionunda rahat mitinglərimizi eləyirdik. Biz müraciət elədiyik müxalifətə, Müsavat Partiyasına, Real Partiyasına. Real razılaşmadı, amma Müsavatla birlikdə
10 mart və 31 martda etiraz mitinqləri keçirtdik. Seçki saxtalaşdırılandan sonra bir daha 14 apreldə də yenə Müsavat Partiyası ilə etiraz mitingi keçirdik. O zaman bunu eləmək mümkün idi. Amma indi bizə miting keçirməyə belə imkan vermirlər. İndi hal-hazırda polis zorakılığı və müxalifət liderlərinə belə işgəncə tətbiq olunması gəlib gündəmə. Bu günləri dünyanın, Avropa Birliyinin, Avropa Şurasının, deməli, Avropa İnsan Haqları Komissarının, ABŞ Dövlət Departamentinin, Freedom House-un, Human Rights Watch-un gündəmində bugün Azərbaycanda işgəncələrdir, polis zorakılığıdır. Bir il bundan qabaq bu yox idi. Və ona görə də hesab edirəm ki, indi vəziyyət daha da sərtləşib. Və ona görə bu günləri bu seçki qabağı vəziyyətin imkanlarından danışan insanlar mütləq onun da izahatını verməlidirlər ki, niyə 2018-ci ildə o imkanlar görülmürdü və nədən ibarətdir bu imkanlar? Bunu da açıq danışam. Mən söhbətin əvvəlində dedim ki, 21 günlük, vaxt vardı bu 60 gün idi, 21 günlük təşviqat müddəti var, 21 günlük təşviqat müddəti var. Namizədlərin qeydə alınması üçün heç bir təminat yoxdur. Seçki komissiyaları əvvəlki vəziyyətdə qalıb. Ona görə də biz hələ 2010-cu il, axırıncı vaxt onda biz iştirak eləmişdik seçkilərdə. 2010-cu ilin məntiqi ilə baxsaq ki, hələ onda xeyli demokratiya vardı indişinə baxanda, üçdə biri namizədlərin qeydə alınma bilər. O halda həmin bu 21 günlük təşviqat nə verəcək? Lökbətanda miting, biz onu kampaniya dövrü olmadan da prinsip etibarilə istəsə gedib keçirdər, Lökbətan miting yeridir ki, mümkün deyil. Həyətlərdə müəyyən qapalı görüş imkanları yaradılacaq. Və o görüşlər, kimin görüşləri hökumət üçün təhlükəsizdirsə, ona mani olmayacaqlar. Amma hazırda elə bir polis rejimi yaradılıb ki, məsələn, hansı görüşə mani olmaq istəsələr, o miting ərəfəsi başlayırlar tutmağa. Hər məhəllədə o şəraiti yarada bilərlər. Bizim cəmaatımız dəqiq bilməlidir və bizim borcumuz informasiyanı dürüst çatdırmalıdır. Azərbaycanda heç zaman indiki qədər sərt polis rejimi olmayıb. Əvvəllər məsələn razılaşdırılmış mitinglərdə adam tutmurdular. Sonra tutdular 10-15 nəfər. İndi tuturlar 30-40 nəfər inzibati həbs bir mitingə görə. Polis rejimi yüzlərlə insan evindən çıxa bilmir. Evlərin qabağına postlar qoyulur. Həmin aksiyalar ərəfəsi. Ona görə də açıqı hesab eləmirəm ki, böyük bir fürsətlər yaranır. Televiziya debat imkanları yoxdur, sərbəst toplaşma azadlığı yoxdur. Hesab eləmirəm ki, o 21 gündə hansısa bir müstəsna imkanlar var. O imkanları seçkidən əvvəl və ya sonra fərq etmədən xalq özü üçün yarada bilər. O başqa məsələdir. Hansı mərhələdə xalq hesab eləsə ki, o sərbəst toplaşma azadlığı üçün, seçki islahatı üçün, laf elə uşaq pulu üçün meydanlara çıxacaq, kütləvi şəkildə onun seçki kampaniyasına bir dəxli yoxdur. Misal üçün, iki dənə də misal verim, bu mövzunu çox uzatmayayım, yəqin başqa suallarınız çoxdur. Bir, 2015-ci ilin parlament seçkiləri olur. Heç bir seçkiyə gedən, getməyən, heç bir aksiya keçirilmir, heç bir etiraz olunmur. Amma ondan sonraki 2016-cı ildə biz 13-cü ildən, daha doğrusu o zaman üçün 2005-ci ildən sonra ən böyük mitingi biz 2016-cı ilin 11 sentyabrında edirik. Siz buna YouTube-da görmüsünüz, özünüz burada olmasaz da 11 sentyabr 2016-cı il mitingi, yəni seçkidən sonraki. Ondan sonra 18-ci il yenə də böyük mitinglər eləyə bilmirik, 3 dəfə cəhd eləyirik, 10 mindən artıq adam toplaya bilmirik. Amma ondan 1 il keçir, 19-cu ildə biz artıq 25 minlik, 30 minlik mitinglər eləyirik. Yəni Azərbaycanda siyasi proseslər artıq seçki ciklına bağlanmıyor. Azərbaycan xalqının əlindən bu institut alınıb. Və o yerdəki, o ölkələrdəki bu proses seçkidən seçkiyə xüsusilə yaxşı bir fürsətə çevrilir. O yarımazad ölkələrdir. Əziz həmvətənlər, həmin vaxt haqqında bəhs olunan Gürcüstanda da, Ukraynada da, hətta Ermənistanda da və bu qəbildən Boliviyada da, bu qəbildən olan ölkələrin hamısı yarımazaddır. Onlar bizim kimi tam bir avtoritar rejim deyil, polis rejimi deyil. O yarımazad ölkələrdə seçki ciddi fürsətlər yaradır və biz onu 2003-2005-ci illərdə yaşamışıq. Amma bu da açıq demək lazımdır. Xalqımızla dürüst olmaq lazımdır. 2003-2005-ci illərdəki fürsətlər indi yoxdur. İndi hal-hazırda o seçki fürsətləri deyilən şeylər xeyli dərəcədə şişirdilib və seçkiyə gedən, istənilən halda seçkiyə gedirik, biz bu fürsətlərdən istifadə eləyirik deyən insanların nələri qadir olduğunu da biz görəcəyik bu kampaniyada.
Təbii, seçki vaxtı saxtakarlıqlar olur və sizin də qeyd etdiyiniz kimi namizədlərin qeydə alınmasında da süni əngəllər yaradılır. Bu təcrübəni yaşamışıq. Və yaxud da sərbəst toplaşma azadlığı məhdudlaşdırılır və kiçik qapalı yerlər verirlər namizədin öz təbliğatını aparması üçün, seçiciləri ilə görüşməsi üçün. Və yaxud da heç, məsəl üçün, qeyd edirsiniz ki, istəmədikləri şəxslərin heç insanlarla görüşünü belə yaratmaya bilərlər. Belə olan halda bu saxtakarlıqları görüb, anında görüb və aşkar etmək, ifşa etmək və yaxud da ki, namizədi qeydə almadığı zaman namizəd və ətrafı partiyası buna etiraz təşkil etmək, həmən yəni də konkret bir şeyə görə, seçki siyasi bir məsələyə görə etiraz təşkil etməsi fürsəti yarana bilir. Və yaxud da ki, namizəd gün təyin eləyir və seçicilərlə görüşməyə gedir, bunun da qarşısını polis və yaxud da ki, başqa formada almağa çalışır hökumət. Və bunun da təbii ki, artıq sosial şəbəkələr dövrüdür, internet vasitəsilə yüz minlərlə, milyon insana bunları çatdırmaq olur. Və bu fürsətlər həmçinin də görüntülər yaradır, xalqla tanışlıq yaradır. Bu həmçinin bunlardan istifadə etmək olmaz mı? Yəni hökumətin bu rəzilliklərini ifşa etmək fürsəti yarana bilir. Buna münasibətiniz maraqlıdır. Tural bəy, əlbəttə dediklərinizi eləmək olar. Hərçənd ki, bu yenilik olmaz, açığı. Çünki biz o qədər seçkidə iştirak etmişik ki, bütün dünyada, nəinki Azərbaycan xalqı, bütün dünya artıq bu saxtakarlığı bilir. Siz ATƏT-in ardıcıl bütün deməli son illərdə olan seçki hesabatlarına bir göz gəzdirin. Hamısında olduqca neqativ münasibət var. Hamısında deyilir ki, axırda seçki sistemi dəyişməlidir. MTK-dan deməli, məntəqə seçki komissiyalarına qədər hamısı dəyişməlidir, şikayət proseduru müəyyənləşməlidir, sərbəst toplaşma azadlığı olmalıdır, qeydiyyat namizədlər üçün olmalıdır. Hamısında bunu ATƏT deyir, yəni Venesiya komissiyasının tələbləri var, Avropa Şurası bunu bilir, Avropa Birliyi bilir, ABŞ bilir, hamısının sənədlərində var və ən axırıncı dəfə də biz daha da kəskin formalı faktları, həmin o görüntüləri 19 oktyabrda gördük. Yüzlərlə, minlərlə faktlar insan haqlarının pozulması ilə bağlı və o qədər qabarıq ki, Avropa Parlamentinin ikinci ən böyük fraksiyası artıq bu qədər zorakılıq göstərən və o cümlədən müxalifət liderlərinə belə işgəncə verən bir hakimiyyətlə biz strateji tərəfdar ola bilmərik. Bu tərəfdaşlıq müqaviləsi dayandırılsın kimi bir bəyanat qəbullədi. O cümlədən sonra məlum oldu ki, üçüncü fraksiyada analoji bir bəyanat qəbul eləyib Avropa Parlamentində. Yəni, bu mənada bu məlumatlar bilinir, amma daha əlavə olması da yaxşı olar mı? Olar. Və bunu biz eləyə bilərik mi? Eləyə bilərik. Bəs çətinlik nədədir? Əgər biz bunu itkisiz eləyə bilsəydik, gedib təzədən o faktları toplayardıq, hər kəsə göstərərdik. Amma açığı əvəzində ödəyəməli olduğumuz bədəl çox böyükdür. Nədən ibarətdir bu? Mən bunu açıq danışmaq istəyirəm, əziz həmvətənlərimizə. Müxalifətin, məsələn, o hökumətin əlində çevik polis alayı var, nə bilim, başqa polis idarələri var. Əmri verir, o istədi, istəmədi, gedib onu eləməlidir. Müxalifətin elə bir strukturları yoxdur. Müxalifət fəalları, müxalifət tərəfdarları, bax sizin kimi normal, azadlıq sevər insanlardır. Onlar nəyəsə inanmasa, o işi görməzlər. İndi biz bu kampaniyaya qoşulub, doğrudan da yüzün üzərində dairədə, hökumətlə bu rəqabəti aparıb, hər yerdə bu işləri aparmaqdan ötürü nə lazımdır bizə? Biz on minlərlə insanı inandırmalıyıq ki, bu işin nəticəsi olacaq. Başa düşürsünüz bunu. Biz mütləq bu adamları inandırmasaq ki, bu işin nəticəsi var. Məsələn, o 2003-2005-ci illərdəki fədakarlıqlar ona görə edilmişdi o on minlərlə insan tərəfindən ki, onlar müəyyən ümidləri var idi ki, bu işin nəticəsi olacaq, müsbət nəticəsi olacaq və ona görə də onlar buna getdilər. Təsəvvür eləyin, on minlərlə insan səfərbər olunmalıdır. 5000 məntəqədən söhbət gedir. Özü də indi mən baxıram, bəzən belə dilettantçasına bəzilər danışır, hər bir məntəqədə bir müşahidəçimiz olsun. Necə bir müşahidəçi ola bilər? Bir müşahidəçinin orada heç nə eləyə bilməz bir müşahidəçi. Mən burada haşiyə çıxım deyim ki, 2010-cu il axırıncı ən bərbad seçkilərdən biridir bizim iştirak elədiyimiz. Orada mənim namizəd olduğum 31-ci dairədən o şəraitdə də biz 22 məntəqənin qələbə protokolunu almışıq, bu gün də məndə də o protokollar. Amma nəyin bahasına? Hər məntəqədə 5 nəfər müşahidəçimiz vardı. Bütövlükdə dairəyə 28 məntəqəyə 140 nəfər müşahidəçi cəlb eləmişdik.
onun hesabına biz onu əldə eləmişdik. Yoxsa bir müşahidəsi nədir ki, onun yeməyə getməyi var, başqa tərəfə getməkləri var, orada onun hər hansı bir formada qorxudulmağı var, sadəcə qoluna girib kənara çıxarılmağı var. Ona görə də hər məntəqədə 3-5 nəfər müşahidəçi olmalıdır. 5000 məntəqədən söhbət gedir. 10 minlərlə adam bu işə cəlb olunmalıdır. Biz bu işi bilirik və eləmişik. Səfərbər etmək mümkün, hazırlamaq, səfərbər etmək mümkün olmazmı bu adamları, 5000 insanı? İndi gəlirəm mən, indi gəlirəm ona. İndi həmin 10 minləri səfərbər eləməkdən ötürü o 10 minlərə inandırmalıyıq ki, doğrudan da bu iş nəticə verəcək. Əks təqdirdə, baxın, əks təqdirdə bu adam, bax, İdarə müdürünün qolundan tutmalıdı o saxta bülleten atanda. Bu polislə yaxa-yaxıya yapışmalı olacaq. Bunu gəlib orada həmin çıxardacaqlar ki, həmin o karusel gəlir. Karuselin qabağını necə alacaqsan sən? Yaşamış. Karuselin qabağını almaqdan ötürü o dəstəyi ilə şəxsiyyət vəsiqələri gələndə həmin bizim o müşahidəçi onu götürür, onun əlindən alır. Bir dəstə şəxsiyyət vəsiqəsi tutaq ki. Və bu qəbildən olan saxtakarlıqlar olur. Bunu eləyəcək adam həbsə hazır olur. İşdən çıxarılmağa hazır olur və bu nəzəri deyil, əvvəlki seçkilərdə bunu yaşamışıq biz. İndi bu adam bunu nə zaman gedir? Buna deməlisən ki, nəticə var. Azərbaycanda demokratiya qalib gələcək, biz seçkilərdə qalib gələcəyik. Axı, mən özüm buna inanmıram. Mən bu adamlara bunu necə deyim? Yox, əgərləri, tutaq ki, hər hansı bir formada özümü də inandırdım, bu adamları da inandırdım ki, doğrudan da var nəticə, gəlin bu fədakarlığı eləyək. Alınmayandan sonra bilirsinizmi necə böyük bir məyusluq yaşanır? Bax, mən buna sizin diqqətinizi cəlb eləmək istəyirəm. Mən hər kəsi o barədə düşünməyə çağırıram ki, seçkidə iştirak olandan sonra nə boyda, o nəticə heç bir olmayandan sonra nə boyda məyusluq yaşanır, yaxud da məsələn 2015-ci ilin və 2018-ci ilin seçkilərinə heç biz qatılmadıq. Gözləntimiz də olmadı, xüsusi məyusluq da yaşamadıq və mən fakt dedim ki, ən böyük son dövrlərin mitinglərini 2015-ci il seçkilərindən sonra 2016-da keçirdik və 2018 seçkilərindən sonra 2019-da keçirdik. Çünki heç bir xüsusi məyusluq yaşamadıq. 10 minlərlə fəal insanı inandırıb bu işə cəlb edirik ki, əlavə görüntü olsun, kimlərsə məmnun olsun. Biz biraz da bunların doğrudan da bərbad bir hökumət olduğunu sübut eləyək. Amma 10 minlərlə insan məhrumiyyət yaşayır. Və nəticə olmayanda onlar möhkəm ruhdan düşürlər. Bir neçə il lazım olur onları təzədən bərpa eləməyə. Başa düşürsünüz, bizim məsuliyyətimiz böyükdür, Tural bəy və hörmətli tamaşaçılar. Kimsə müstəqil bir adamdır, gəncdir, o gedib sadəcə yoxlamaq istəyir. Əli Kərimlinin, Cəmil Həsənlinin, Arif Hacılının, İlqar Məmmədovun, başqalarının təcrübəsi onun üçün keçərli deyil. O, özü bir təcrübə toplamaq istəyir və mən onu başa düşürəm. Yaxud jurnalist, ictimaiyyət nümayəndəsidir, ona belə görünür. O, belə hesab edir, doğru bildiyini deyir. Onun məsuliyyəti başqadır. Amma bizim məsuliyyətimiz var. Nədir bu məsuliyyət? Ya biz uğur qazanmalıyıq və uğura aparan bir yol təklif eləməliyik, ya da böyük məyusluğa imkan verməməliyik. Bax, mən bunu açıq danışıram hörmətli həmvətənlərimizlə. Deməli, ya uğur, ya da ən azı böyük məyusluq və təxribatlardan qorumaq ki, bu gün olmayan uğuru heç olmasa sabah, o bir gün biz qazana bilərik. İndi mən və bizim hamımız o fikirdəyik ki, biz əgər nəticəsinin saxta olacağını bildiyimiz bir seçkiyə, hansısa görüntü xatirinə, adamlara belə desək, ümid versək ki, cüya nə isə biz dəyişə bilərik bu seçkilərdə, haradakı seçki komissiyalarına heç yaxın düşə bilmirik, heç orada səs vermənin nəticəsinə baxan da olunur. Bilirsiniz, axır vaxtlar dırnaq arası necə təkmilləşmə gedib seçki komissiyalarında, heç məntəqədə həmin o səsləri saymırlar da. Məntəqədə səs vermə qutarandan sonra gedirlər dairə komissiyasına, orada istədikləri və əvvəlcədən verilmiş rəqəmlər əsasında protokolları yazırlar. Hətta heç oradan artıq qutudan o çıxarılan bülletənlərə baxmırlar ki, kimə nə səs verilib, verilməyib. Ona görə də bu şəraitdə biz bu qədər adamı ruhlandırıb, ümidləndirib, hansısa nəticələr olacaq deyib, sonra da aparıb 2 aydan sonra kütləvi məyusluq yaşamasına imkan verə bilmərik. Həm də elə bir şəraitdə ki, ölkədə mühüm hadisələr baş verir. Ölkədə hər an Azərbaycan xalqı daha böyük bir hərəkətə başlaya bilər. Daha böyük bir demokratik hərəkat üçün zəmin yarana bilər. Və belə bir şəraitdə bizi iki şey yıprada bilər. Ya 2 noyabr mitingi ərəfəsində hökumətin hazırladığı təxribat var idi. Sağ olsun, Rüfət Səfərov, keçmiş müstəntiq bunu
olduğu kimi açdı, göstərdi. Bizim başqa məlumatlarımız da var idi. Başqa yoldaşlara da eyni təkliflər olunmuşdu. Bu bir variantdır ki, bizi hansısa bir təxribata çəksinlər. İkincisi isə biz doğru olmayan vədlər verək, adamları ehtiyac olmadan xüsusi ümidləndirək və sonra da onları kütləvi məyusluğa düçar edək. Bax, bunların yaşanmağını açığı biz doğru hesab eləmirik. Ona görə də xalqımızla sona qədər dürüst davranacağıq. Necə düşündüyümüzü çəkinmədən xalqımıza açıq deyəcəyik. Əlbəy, seçkidə iştirak edənlərin öz argumentləri var. Bəzilərini mən səsləndirdim, bəziləri qalıb da onlar səslənməyib. Yəni, mən tərəfindən indi səslənmədi. Sizin də negativ tərəflərini, izahınızı gördük, seçkidə iştirak etməyin negativ tərəflərini. Bəs seçkidə iştirak etməməyin, baykotun hansı xeyirli tərəfi var? Mən bunu açıq deməliyəm ki, biz baykotu xeyir üçün eləmirik. Biz baykotu xeyir üçün eləmirik. Biz ona görə eləmirik baykotu ki, baykot bizə indi bəzən orada bəziləri də belə bir şəxslə bunu deyirlər. Baykotla qələb olmayacaq. Kim deyib ki, baykotla qələb olacaq? Biz yalanda iştirak eləmirik. Biz xalqın aldadılmasında iştirak eləmək istəmirik. Biz xalqın ruhdan salınmasında iştirak eləmək istəmirik. Biz demokratiya əvəzinə imitasiyada rol almaq istəmirik. Bizim bu günləri əgər daha böyük iş görmə imkanımız yoxdursa, amma yalanda, şərdə, imitasiyada, iştirakdan imtina eləmək imkanımız varsa bunu eləməliyik biz. Bax, bu bütövlükdə bir tamaşa qurulub. Heç bir seçki olmayacaq. İlham Əliyev böyük bir tamaşa qurub. Bu tamaşada, deməli, bir neçə nəfər MTK rolunu oynayacaq. Bir neçə nəfər, deməli, iqtidar tərəfi komandasını təmsil edəcək. Bir neçə nəfər də müxalifət tərəfi təmsil edəcək. Güya yarışacaqlar və axırda Cuya MTK müəyyənləşdirəcək qaliblər. Amma bunun hamısı farsdır, yalandır. Əslində, siyahı hazırdır artıq. Kimlər YAP tərəfindən təyin olunacaq, kimlər müstəqil kimi təyin olunacaq, kimlər müxalifət kimi təyin olunacaq. Bunun hamısı əvvəlcədən siyahlar məlumdur. Ona görə də bizim indi bu günləri imkanımız ona çatır ki, o yalanın bir parçası olmayaq biz. Biz baykotda ona görə girmirik ki, baykot bizi hakimiyyətə gətirəcək. Baykot, belə bir ona nail olacaq ki, biz baykot vasitəsilə Azərbaycan iqtidarı çökəcək. Belə bizim vədlərimiz yoxdur. Amma hər çənd ki, tam nəticəsiz də olmayacaq. Nədən ibarətdir bu nəticə? Nəticə bundan ibarətdir ki, Azərbaycan cəmiyyətinin əhəmiyyətli bir hissəsi seçkini baykot edirsə, hakimiyyətin legitimliyi sarsılır. Yeri gəlmişkən, mən bu günlərdə rast gəldim, hər zaman geri gəldi, gəlmədi, ona buna oxuyun, kitab oxuyun, savadlı olun deyən deməli bir dəstə adamlar bilərəkdən, bilməyərəkdən bu legitimlik söhbətini çox yanlış izah edirlər vətəndaşlara. Legitimlik xalqın əksəriyyəti tərəfindən onu idarə edənlərin, hakimiyyətin formalaşmasının qanuniliyinin qəbul edilməsidir və könüllü qəbul edilməsidir. Burada çox yanlış şərh verirlər. Yox, bəs Azərbaycanda seçki saxtalaşdırıldı, sonra İlham Əliyev getdi, filankəslə görüşdü, bəhmənkəslə görüşdü. Bu nə deməkdir? Kimlə görüşmürlər ki, Şimali Koreya diktatorundan bugün dünyada ən negativ diktatura odur da, ondan oynası yoxdur ki, hələ Türkmənistandan da o tərəfədir. Onunla hamı görüşür. Bu haradan çıxıb ki, güya hansısa dövlət başçısı ilə görüş olmayacaq seçkini saxtalaşdırdığına görə? Legitimlik onunla ölçülmür. Legitimlik bir daha vurğulayıram. Həmin ölkə əhalisinin əksəriyyətinin könüllü şəkildə o hakimiyyətin qanuni formalaşdığını qəbul etməkdir. Və bunu da dəqiqləşdirin, bir halda ki, bu mövzuya girdim. Legitimlik reyting deyil. Məsələn, bu günləri ABŞ seçicilərinin böyük əksəriyyəti, yarıdan çoxu Trump-ın müsbət yanaşmaya bilər. Amma onun hakimiyyətinin qanuniliyini sual altına almır. Legitimdir, amma onu bəyənmir. O cümlədən başqa ölkələrdə. Bir qayda olaraq, hakimiyyətdə olan qüvvənin reytingi 50%-in altında olur. Amma legitimlik onun vaxtında düz seçildiyini qəbul eləməkdən keçir və onu o ifadə eləyə bilməlidir. Azərbaycan cəmiyyətində 18-ci il növbədən kənar prezident seçkilərinin nəticələri legitim qəbul edilməyib. Ondan əvvəl 13-cü il prezident seçkilərinin nəticələri də legitim qəbul edilməyib. Çünki o zamanda 58% rəqəmi vardı, onun hesabına qəbul edilməyib. Amma 18-ci ildə həmin o 58% rəqəmi olmadı. Amma bütün hesabatlara baxın, hamısında deyildi ki,
Azərbaycan cəmiyyəti alternativsiz qəbul elədi bunu. Beynəlxalq standartlara uyğun olmadı, rəqabət mühiti olmadı, yarış olmadı və təsəvvür eləyin, 13-cü ildə bütün müxalifət hamısı bir araya gəlmişdi. Milli Şuranın o ən belə pikdə hamının bir yerdə olduğu bir zaman idi. Hörmətli Cəmil Həsənli də olmayan bir belə yüksək bir nəticələr göstərmişdi. Kampaniyanı çox gözəl aparmışdı. Amma beynəlxalq sənədlərdə 18-ci ilin, 2018-ci ilin prezident seçkilərinə verilən qiymət hətta ondan da sərt oldu. Niyə görə? Çünki onu biz boykot eləmişdik və beləliklə onun beynəlxalq legitimliyi də sarsılmışdı. İndi də biz böyük əksəriyyət olaraq bu seçkini boykot eləyəndə ölkə daxilində vətəndaşlar bu hökuməti özününkü saymayacaq. Onlar zəbt edəcəklər hakimiyyəti, amma böyük əksəriyyət onun legitimliyini, yəni qanuni əsası olduğunu bu hakimiyyətin qəbul etməyəcək və o cümlədən beynəlxalq aləm də yenə də qəbul etməyəcək ki, o qanuni formalaşıb. Bu da öz-özlüyündə dərhal avtomatik nəticə verməyəcək. Amma digər məsələlərlə üst-üstə düşəndə Azərbaycan hakimiyyətinin legitimliyini xeyri dərəcədə sarsıdacaq. Amma biz rəqabət görüntüsü yaratsaq və xüsusən də indiki zamanda, məsələn 2003-2005-dəki kimi böyük nəticələr əldə eləmək imkanları da yoxa yaxındır. Bu şəraitdə əlbəttə ki, biz sadəcə o imitasiyada rol almış ola bilərik. Ona görə boykot həm də Azərbaycan iqtidarının legitimliyini həm ölkə daxilində, həm beynəlxalq aləmdə sarsıtmaq cəhdidir. Seçkiyə getməyib, amma seçkiyə getməyin tərəfdarı olanların bir qismi yəni Azərbaycan Xalq Cəbhəsi Partiyasını, Milli Şuranı boykot edən tərəfin iştirakını həm də ona görə istəyir ki, yəni mən öz təhlilimi aparıram ona görə, həmçinin özüm də yəni onlardan biriyəm. Çünki Milli Şura etirazın gücünü təşkil edə bilir, etirazı təşkil edə bilir və çox güman ki, də bu seçkilərlə də saxtakarlıqlar olacaqdır. Və mən həmin onlar, o insanları da anlayıram ki, yəni onların sizdən, Milli Şuradan təvəqqəsi ona görə var ki, çünki siz etiraz etməyə bacarırsınız, bu təcrübəniz var, meydanlara insanları dəvət etmək, çağırmaq və bu meydanlarda mitinqləri təşkil etmək bacarığınız var. Yəni, mən belə təhlil edirəm o insanların sizdən gözləntisini. Mən keçmək istəyirəm sizin bundan sonra ki... Buna mən reaksiya verim, Dətur buyurun, Bey. Buyurun, buyurun. Çünki bu kifayət qədər önəmli bir fikirdir və bir çox adamların fikrini siz ifadə eləmiş oldunuz. Mən razıyam ki, bir çox adamlar belə düşünürlər. Amma burada bizim də umacağımız və təvəqqəmiz var. Nədən ibarətdir bu? Baxın, avtoritarizmə qalib gələn ölkələrin hər birində proses necə baş verir? Ya bu, belə deyək ki, planlaşdırılmamış xalq hərəkatı formasında olur. Biz bunu bu yaxınlarda gördük, Sudanda, Əlcəzairdə, tutaq ki, bunun klassik nümunələrini gördük ki, heç bir müxalifət partiyası önə düşmədən birdən-birə yüz minlərlə insan artıq dolub daşdılar, partladılar. O barıt çəlləyi ki, deyirik, hər zaman o barıt çəlləyi partladı və nəticə itibarilə diktatorlar getməli oldu. Bir variant da budur ki, daha dinç formada, müxalifətin rəhbərliyi ilə gedən variant isə budur ki, cəmiyyətdə hansısa bir qüvvə çıxır önə, bütün yerdə qalanlar da ona dəstək verirlər. Bunun müxtəlif modelləri ola bilər bu, Misal üçün, Gürcüstanda bu bir partiya şəklində çıxdı ortalığa, Saakashvilinin partiyasının şəklində çıxmışdı ortalığa, Ukraynada bu üç partiyanın birliyi şəklində çıxmışdı ortalığa, Ermənistanda bu bir fərdin, bir partiyanın simasında çıxmışdı ortalığa. Amma hamısında nə baş verdi? Həmin toplumlarda bütün demokratik dəyişikliyi istəyən insanlar, ilk növbədə demokratik elita, vətəndaş cəmiyyəti, blogerlər, jurnalistlər, digər müxalifət partiyaları dedilər ki, aha, bir siyasi qüvvə keçib qabağa, deməli, bizim hamımızın imkanımız var idi ki, onun yerində olaq. Amma biz ola bilməmişik, o olub. Deməli, indi bu reallığı qəbul edək, bizə dəyişiklik lazımdırsa, bu önə çıxmış qüvvəyə dəstək verək. Amma Azərbaycanın əsas problemlərindən biri nədir? Çox sağ olun, siz bunu etiraf edirsiniz, çünki siz hər halda hər zaman çalışırsınız ədalətli olmağa. İndi ona kim nə qədər nail ola bilir, onu heç birimiz hökmələyə bilmərik. O çətin söhbətdir biraz, doğrudan da obyektiv və ədalətli olmaqla bağlı. Amma buna ən azı çalışırsınız və qəbul edirsiniz ki, bugün bu protest hərəkatın önündə
Milli Şuradır. Özəyini Xalq Cəbhəsi təşkil edən Milli Şuradır. Biz bu ağır şərtlər altında ən azı 20-30 min nəfər adamı səfərbər eləyə bilirik. Şərtlər çox ağırdır, amma bu şərtlər altında da biz bunu eləyə bilirik. İndi bizim də təvəqqəyimiz var ki, normalda bütün o demokratik dəyişikliyi istəyən insanlar həmin bu qüvvəyə dəstək olsunlar. Daimi hansısa səbəbdən bizi bəyənmirlərsə, qoy bu dəstək daimi olmasın. Amma ən azı bu demokratiyanı bərqərar eləyənə qədər. Axı bizim ən ümumi hamımızın paylaşacağımız məqamlar var axı ki. Bu qanunun aliliyi ilə bağlı məsələdir. Bu Azərbaycanda demokratik seçkilərin keçirilməsi ilə bağlı məsələdir. Bu ən ümumdə demokratik islahatların aparılması ilə bağlı məsələlərdir. Bu məsələlərdə biz hamımız həmfikir yaxın. Ola bilsin ki, sabahları həmin o demokratik şərait təmin olunandan sonra kimlərsə Milli Şuranın namizədini dəstəkləməsin. Tamamilə mümkündür, öz namizədi ilə çıxış eləsin. Amma bu gün bu avtoritar rejimi geri oturtmaqdan ötürü, bu avtoritar rejimdən o demokratik seçkini ala bilməkdən ötürü, ortada bir 20-30 min nəfərlik fədakar insan toplumu varsa bu ağır şərtlər altında, deməli yerdə qalan, demokratik dəyişikliyi istəyən, həmin o 100 nəfərlik, 30 nəfərlik, 1000 nəfərlik qrupların, ayrı-ayrı fərdlərin, ayrı-ayrı ziyalıların, vətəndaş cəmiyyəti fəallarının işi o zaman daha effektiv olar ki, həmin o mərkəzə doğru addımlar atıb, mərkəzdən qaçma yaratmadan, əksinə ölkənin demokratik qüvvələrinin hamısının bir ünvana cəmləşməsinə kömək eləməklə biz bu dəyişikliyi yaxınlaşdıraq. Amma Azərbaycanda çox təəssüf ki, bu hələlik müşahidə olunmur. Əksinə, məsələn, eyni şərtlər altında biz fəaliyyət göstəririk. Eyni şərtlər altında biz minlərlə insanı fəallaşdırırıq. Təkcə son, deməli, oktyabr, noyabr aylarında Tural bəy partiyamıza bu şərtlər altında 700 nəfər yeni üzv müraciət edib. Deməli, bu aparılan mübarizə müəyyən bir nəticə verir. Və biz bütün, bax, bütün indi bizim partiyamızın rəhbərliyini siz işin içindəsiniz, bilirsiniz. Eləsi var, bir ildə 3 dəfə, 4 dəfə həbs olunur bu adamlar. Çox böyük fədakarlıq bahasına, işləyən qalmayıb demək olar ki, partiyanın funksionerlərinin arasında. Eləsi var ki, birinin ailəsindən 3 nəfər, 4 nəfər işdən çıxarılıb. İşgəncə görüblər, fiziki zorakılıq görüblər. Amma bu işi aparırıq, minlərlə insanı səfərbər edirik. Bizimlə eyni şəraitdə başqa bir qrupda tutaq ki, 30 nəfəri indiyə qədər fəallaşdıra bilib. O 30 nəfəri fəallaşdıran qrup həmişə iddia edir ki, o hər şeyin düzün bilir. Biz onu eşitməliyik. Biz bu 10 minlərlə insanı götürüb getməliyik, 30 nəfərə birləşməliyik. Heç ağlının ucundan da keçirmir ki, o 30 nəfərini gətirib 30 minin yanına gətirsin. Axı bu ağlın bir yolu var, axı. Dünyanın hamısında deməli keçilən bir yol var. Baxın, görün, dünyanın harasında bunun əksi baş verir. Bax, bizim problemimiz həm də bundadır, Tural bəy. Siz söhbəti açdığınıza görə, mən də təvəqqəyimi, umduğumuzu cəmiyyətə açıq şəkildə çatdırıram. Bəli, çox böyük qurbanlar bahasına, çox böyük fədakarlıqlar bahasına bir qüvvə hal-hazırda müəyyən bir müqavimət mərkəzi yaradıb. Demirəm ki, dəhşətli dərəcədə böyük gücümüz var, hakimiyyətə bugün sabah qalib gələcəyik. Amma bu cür amansız hakimiyyətin qarşısında ciddi bir dirəniş göstərmişik. Həmin bax o qətiyyət hesabına, fədakarlıq hesabına. İndi bizim də umacağımız var cəmiyyətdən ki, ay əziz həmvətənlər, dəyişiklik istəmirsiniz. Biz hardan tapaq o əlavə gücü? Bax, hamımız razılaşırsınız ki, bu ölkədə biz 30 min, 20 min yox, 100 min olsaq nəticələr tamam başqa cür olar. Razılaşırsınız bununla. Biz indi bu şəraitlər daxilində gətirib bura çıxarmışıq da. Cəmi bir il bundan qabaq ümumiyyətlə 10 minə ancaq gücümüz çatırdı. İndi gəlib çıxmışıq 25-30 minə. Bəs bunun kimin hesabına biz 50 min eləyək, 60 min eləyək, 100 min eləyək? Millət qoşulmalıdır da bura. İndi fakt, təcrübə budur ki, başqaları da çalışıblar buna, alınmayıb da müxtəlif səbəblərdən. Mən heç kimin əməyini aşağı salmaq istəmirəm. Amma nəticə budur ki, bu günləri nisbətən öndə olan bir qüvvə var. Və biz də umuruq, bizim də təvəqqəyimiz var ki, hörmətli dəyişikliyi istəyən bizim həmvətənlərimiz, ziyalılarımız, vətəndaş cəmiyyəti nümayəndələrimiz, bloqerlərimiz, partiya rəhbərlərimiz, qrup rəhbərlərimiz, dəyişikliyi istəyən sadə vətəndaşlarımız, gedib haradasa sıfırdan başlamaqdansa, bu olan qüvvəni gəlin böyüdəyin. Hər halda bu qüvvəni idarə eləyənlər bir şey biliblər ki,
başqalarının yox, məhz orada bu qüvvə yaranır. Axı, başqalarının yanında yarana bilərdi bu qüvvə. Deməli, burada yaranıbsa, bir etimad da olmalıdır. Bunu eləyə bilən adamlar bunu daha da böyüdə bilərlər. Ona görə də mənim də, bizim də Milli Şura rəhbərliyi olaraq, Xalq Cəbhəsi rəhbərliyi olaraq cəmiyyətimizdən bax bu umacağımız, bu təvəqqiyimiz var ki, işin düzələninə kömək eləmək lazımdır. Bu günləri güc mərkəzi haradadırsa, rejimin narahat olduğu nöqtə haradadırsa, bütün hamı səylərini ora yönətməlidir. Təşəkkür edirəm, Əli bəy. Görünən odur ki, Milli Şura boykot edəcək, seçkilərdə iştirak etməyəcək və belə olan halda seçkilər ərəfəsində və yaxud da ki, indən sonra Milli Şuranın qərarları nə olacaq, yəni hansı addımları atacaq fəaliyyəti ilə bağlı, yəni mümkündürmü həmçinin də ki, seçki ərəfəsində o 21 gün içərisində və yaxud da elə deyək ki, fevral ayının 9-undan bir neçə gün əvvəl və yaxud da ki, sonra mı, elə seçkilərin özü ilə bağlı saxtalaşdırılma, etiraz olaraq, mitinglər, hər hansı bir etiraz aksiyaları təşkil etsin. Yəni, bu özü seçkidə iştirak etmək demək deyil, amma sadəcə həmən ərəfə ilə situasiyanın üst-üstə düşə bilər. Qarşıdakı planlarınız nədir? Çox sağ olun, Dural bəy. Əlbəttə ki, biz həmin o müqaviməti böyütmək haqqında ancaq düşünürük. Bax, o dedim ki, 2 ayda cəmisi 700 nəfər üzvülük üçün müraciət edib. Hələ biz onların heç hamısını üzvülük məsələsini həll eləyə bilməmişik, çatdırmamışıq. Funksionerlərimizin bir çoxu təzə çıxıblar həbsdən. Biz bütün rayon təşkilatlarında bir canlanma yaratmaq istəyirik. Biz böyümək istəyirik. Əgər bugünkü ortalığa qoyduğumuz qüvvə hələ də hakimiyyətin xalqla hesablaşması üçün yetərli deyilsə, deməli biz daha böyük gücə çevrilməliyik. Bax, bizim proqramımız budur hal-hazırda. Bunu gizlətmirəm. Biz daha böyük gücə çevrilmək haqqında düşünürük və ondan ötürü hər gün işləyirik. Sizin də hamınızı bu gücü daha böyük etmək üçün hərəkət eləməyə çağırırıq. Bizə dəstək olmağa çağırırıq. Və biz əlbəttə ki, bilirik ki, belə rejimlərdə ən təsirli mübarizə forması mitinglərdir. Sərbəst toplaşma azadlığı təmin olunmalıdır. İnsanlarımız müəyyən məqamlarda özü meydanlara çıxıb həmin o sərbəst toplaşma azadlığını təmin etməlidir. Baxın, bu yaxınlarda, bu payız neçə ölkədə mitinglər keçirilirdi. Mən bir dəfə bu barədə danışmışam. Əksəriyyətində həmin mitingləri Livanda da, İraqda da, İranda da, Çilidə də, Hong Kongda da, hətta Boliviyada da, deməli bu mitinglərin hamısını müxalifətsiz xalq özü eləyirdi. Ona görə bu barədə də düşünün. Əgər bizi çox tez götürə bilirlərsə, əsas funksionerlərimizi, ən vacib adamlarımızı, hətta bir neçə gün qabaqdan təcrid edə bilirlərsə, Azərbaycan xalqı bu barədə də düşünməlidir ki, artıq xalq özü müəyyən mərhələdə məsuliyyəti öz üzərinə götürə bilər. Yox, əgər bizimlə birlikdə davam eləyəcəyiksə, bizə kömək edin güclənək. Biz güclənməliyik. Biz sonuncu dəfə o yeni qüvvələr nisbəti çıxdı ortalığa 19 yanvar və 19 oktyabr mitingində. Yəni, biri razılaşdırılmış, biri razılaşdırılmamış. Nə məlum oldu? Məlum oldu ki, biz bütün əvvəlki illərə nəzərən xeyli xalqımızın dəstəyi ilə güclənmişik, amma hökuməti hələ də xalqla hesablaşmağa məcbur eləyəcək bir qüvvə yoxdur. Deməli, daha da böyüməliyik və daha uyğun bir məqamda yerdən meydanlara çıxmalıyıq. Bu daha da uyğun məqamı xalqımızla biz də hiss eləyəcəyik. O seçki kampaniyası dövründə də ola bilər, seçkidən sonra da ola bilər. Onun üçün bizim xüsusi bir qrafikimiz yoxdur. Azərbaycan xalqının o mesajını alanda ki, bəli, biz artıq eyni şeyin təkrarını yox, heç olmasa bir dəfə yarım, iki dəfə artığını eləyəcəyik. O zaman biz o miting qərarını verəcəyik. Mən bu barədə də mövqeyimizi izah eləmişəm. Miting bir halda ki, partiya eləyir. Təşkilat eləyir, Milli Şura eləyir, onun da bədəli kifayət qədər ağır olur. Ona görə də biz eyni şeyin təkrarı üçün həmin qərarı vermək istəmirik. Biz əmin olmaq istəyirik ki, bu dəfə biz daha qabağa gedəcəyik. Bir halda ki, bizim hədəfimiz 100 minlik mitinglərdir, hökumət bununla hesablaşsın, sərbəst toplaşma azadlığının önünü açsın, seçki islahatlarının önünü açsın, xalqla hesablaşsın, uşaq pulu versin, pensiyaları kəsməsin, tibbi sığortanı kəsməsin. Bundan ötürü biz 100 minlər olmalıyıq ki, xalqla hesablaşsın. O zaman biz bunu hiss eləməliyik, hər şeylə hiss eləməliyik.
Bax bu günləri sadəcə bax bu canlı yayıma baxanların sayı ilə də biz bunu hiss eləməliyik. Bəs Azərbaycan xalqı həm demokratiya istəyək biz, həm də bunun üçün az adam fədakarlıq eləsin. Alınmır axı. Çox adam fədakarlıq eləməlidir. Niyə görə bizim ən az Azərbaycanda yaşayan 7-8 milyon əhalimizin içindən 100 min nəfər fədakar insan çıxıb deməsin ki, bəli, mən də varam, siz mitingi təyin edin, mən də iştirak edəcəm. Niyə olmasın o 100 min adam? Niyə o 100 min adamın bir 20 mini bizi canlı yayında izləməsin? Nə olub? Bu başqa hansı bir iş var ki bu xalqın? 100 minlərlə insan var ki, sabahın dərdini çəkir. Sabah uşağını məktəbə necə yola salacaq onun dərdini çəkir. Növbəti maaşına necə çatdıracaq, kirayə pulunu necə verəcək, krediti necə verəcək, qışda kommunal xərcləri necə ödəyəcək, onun dərdini çəkir. Övladını kirayə qaldığı evdə necə evləndirəcək, onun dərdini çəkir. Amma gündə 1-2 saat bu maarifçiliyə vaxt ayırsa, sonra da lazım olan məqamda, lazım olan yerdə dinc şəkildə gəlib etiraza çıxsa pis olar. Biz bunu hər fürsətdə danışmalıyıq, Tural bəy. Mən bilirəm, siz bu istiqamətdə xeyli iş görürsünüz. Biz hər fürsətdə bunu danışmalıyıq və yolumuz bundan keçir. Biz çoxlu sayda həmvətənimizi mübarizəyə, dinc mübarizəyə, amma israrlı mübarizəyə hazırlamalıyıq. Yalnız ovqat, bu günləri mənim ovqatım yaxşıdır, gedə bir aksiya eləyək, amma sabahlarımın yəni, ruhdan düşəcəm nəticə olmasa, bununla biz demokratiya qura bilmərik. Dərk edilmiş vətəndaşlar formalaşdırmalıyıq. Dərk edilmiş. Onlar deməlidirlər ki, mən ölkəmin bu vəziyyətdə qalmağı ilə barışmayacam. Mən bu vəziyyəti övladlarımın öhdəsinə buraxmayacam. Bu mənim üçün şərəf və ləyaqət məsələsidir ki, bugün mənim ölkəmin hakimiyyəti zəbt edilib. Mənim ölkəmdə 21-ci əsrin 19-cu ilində insanlara canlı kimi baxırlar, işgəncə verirlər onlara. Onların bütün hüquqlarını əlindən alırlar. Mən bu vəziyyətlə barışmayacam. Bu mənim şərəf işimdir. Bunu deyəcək 100 min adam axtarırıq. Onu tapmalıyıq, onun üçün işləməliyik. Bölgə bölgə, küçə küçə, məhəllə məhəllə, ev ev. Və bunun üçün vacib deyil ki, mütləq o 21 günlük kampaniya dövrü olsun. Onu hər gün biz eləməliyik. Bu canlı yayınlarda eləməliyik. Xalq cəbhəsinin indi xeyrisi məni izləyən, dinləyən, həmin o minin üzərində dayaq dəstəsi bunu eləməlidir. 70-in üzərində olan rayon təşkilatları bunu eləməlidir. Başqa təşkilatlar bunu eləməlidir. Əziz həmvətənlər, digər partiyalarda, hərəkatlarda olan həmvətənlərimizə, demokrat istəyənlərə səslənirəm. Hardasız olun, böyüyün, artın. Biz nəinki başqa bir müxalifət olmağını istəyirik, onun güclü olmağını istəyirik. Biz istəyirik ki, çiynimizdəki yükü paylaşaq sizinlə. Eybi yox, biz 30 min ola bilirik, siz də bir 10 min, 20 min gətirin. Olaq 50 min, daha da güclü olaq. Hamılıqla bu prosesə qoşulaq və sizin sualınızın konkret cavabı isə budur, Tural bəy. Mitinglər bizim gündəmimizdədir. Amma hansı situasiyada biz hesab eləyəcəyik ki, biz uğurlu mitinglər eləyə bilərik, onu biz əlbəttə məsləhətləşərək qərar verəcəyik. Və bu mütləq deyil ki, seçki qrafiki ilə bağlı olsun. Seçki dönəmində də ola bilər, seçkidən sonra da ola bilər. Azərbaycan xalqının hazırlığına bağlıdır bu iş. Yəni, seçki aktivliyinə, seçkinin özünə, situasiyasına bağlı hesab etmirsiniz. Yəni, bunu kiçik bir situasiya kimi dəyərləndirirsiniz. Yəni, noyabr ayında, üzr istəyirəm, fevral ayında mitingin keçirilməsi, mitinglərin keçirilməsi, təşkil olunması hələlik gündəmdə deyil. Yoxsa ola da bilər. Ola da bilər, olmaya da bilər. Yəni bizim hal-hazırda bu məsələ fevral ayına qədər nə olacaq, ümumiyyətlə dekabr ayında nələr olacaq, bəlkə heç fevral ayını gözləməyəcəyik, bəlkə dekabr ayında miting eləyəcəyik, yaxud da fevralda da etməyəcəyik, daha sonraki müddətdə eləyəcəyik. Bunu biz açığı özümüz üçün bir qrafikə salmamışıq ki, filan ayda miting eləyək, sonra filan ayda miting eləyək. Bunu biz qrafikə salmamışıq. Onun üçün qeyd edirəm mən, yəni fevral ayında. Seçki bizim üçün böyük bir şey demək deyil, belə bir şey demək deyil. Biz onu 15-ci ildə və 18-ci ildə yaşamışıq və o seçki heç nə demək deyil. Biz böyük mitinglərimizdə o seçkidən sonra eləmişik bir qayda olaraq. Amma xatırlayıram, 2016-cı ildə səhv etmirəmsə, referendum ərəfəsində də sentyabr ayında mitinglər keçirmişdiniz, mən səhv xatırlamıramsa. Bir də qeyd etdiniz ki,
Xalqımız mesajı verdiyi zaman, biz onu hiss etdiyimiz zaman ki, xalq artıq mitinglərə, kütləviliyə hazırdır, biz o zaman da hərəkətə keçəcəyik mitinglərlə bağlı. Və qeyd etdiniz ki, o mesajları biz həmçinin, məsəl üçün, canlı yayımlara baxdığımız zaman, yəni bu 3000, 5000 deyil də 20000 adam izləyərkən, bunun özü də bir mesaj olacaqdır. Miting keçirmək artıq qərarına gələcəksiniz həmin ərəfədə. Amma hökumət miting... Yararlan biriyim. Aha. Hökumətin özü də artıq miting keçirməyə icazə vermir Milli Şuraya. Bəlkə başqalarına icazə verəcəkdir. Amma Milli Şuraya şəhər mərkəzində və yaxud da hər hansı bir hissəsində miting keçirməyə icazə vermir. Ya siz bunu hiss etsəniz də ki, yəni xalq artıq miting istəyir, artıq izləyicilərin də sayı çoxalıbdır, başqa meyarlar da bunu göstərir ki, miting etmək zərurəti yaranıbdır. Amma harda etmək o sual işarəsindədir. Bu barədə nə deyə bilərsiniz? Biz əlbəttə razılaşdırılmış mitinglər keçirmək istəyirik. Biz yenə də çalışacağıq ki, razılaşdırılmış mitinglər olsun. Amma nə beynəlxalq təzyiqlər nəzərə alınacaqsa, nə bizim dəfələrlə müraciətlərimiz nəzərə alınmayacaqsa, amma xalqımız da buna hazır olacaqsa, o zaman əlbəttə ki, yenə də biz şəhərin mərkəzi yerlərinə miting təyin edəcəyik və həmin mitingi keçirəcəyik. İcazəsiz. Bəli. Daha doğrusu icazəsiz demək düzgün deyil, konstitusiyaya istinad edərək. Hökumət yəni razılaşması da bundan. Əli bəy, biz dünən əsas sözün canlı efirində hörmətli İlqar Məmmədovla söhbət edirdik. Seçki barədə idi mövzumuz. Və İlqar bəy qeyd edir ki, yəni bilir ki, Milli Şura boykot tərəfdarıdır və getməyəcək seçkiyə. Amma o onun çıxışından belə qənaətə gəldim ki, sanki ümidlidir ki, siz seçkiyə getməsəniz də, seçki sonrakı saxtakarlıqlar olarsa meydanda iştirak edə bilərsiniz. Yəni, bunu istisna etmədi ki, Milli Şura meydanda etiraz et. Bizə, yəni real partiyasına və yaxud da ki, seçkidə gedib və saxtakarlıqla, haqsızlıqla üz-üzə qalıb, qarşılaşıb meydana çıxacaq qüvvələrə dəstək olacaq düşüncəsi kimi gəldi mənə hörmətli İlqar bəyin. Siz həmin ərəfədə seçkidən sonra saxtakarlığa qarşı etiraz edən qüvvələrlə əməkdaşlıq edə bilərsinizmi meydanda etiraz etmək üçün? Bu, həmçinin izləyici suallarından bir ikisi idi də, elə mən öz sualımı da bundan cəmləşdirib sizə ünvanlayıram. Əvvəla, deməli, Tural bəy, normal məntiqlə belədir ki, əvvəlcə gərək vətəndaşın daha fundamental haqları üçün meydanlara çıxasan, korrupsiyaya qarşı çıxasan meydanlara, devalvasiyaya qarşı, qiymət artımına qarşı, seçki islahatı tələbi ilə, Qarabağ tələbi ilə, uşaq pulu tələbi ilə, deməli, pensiya və müamilətlərin artırılması tələbi ilə, bunların hamısını eləyəsən, sonra da günün birində də deyəsən ki, bax, mən bunları hamısını elədim, əziz həmvətənlər, indi də mən sizin millət vəkiliniz olmaq istəyirəm, amma mənim haqqımı əlimdən alıblar, indi də siz mənim haqqımı müdafiə eləmək üçün çıxın meydanlara. Məntiqli belə olar da hər halda, yəqin ki. Yoxsa ki, bunların heç birini eləmədən, bunların heç biri dəymir miting eləməyə, ancaq mənim təkcə haqqım üçün meydanlara çıxmaq lazımdır. Biz bunu uyğun formirovka hesab eləmirik açığı. Və biz belə bunu açıq ifadə eləyəcəm. Yəni, mandat üçün miting eləsək, öz mandatımız üçün miting eləyərik də. Biz öz mandatımız üçün miting eləmiriksə, başqasının mandatı üçün niyə miting eləyək ki? Biz mitingi eləyərik seçki islahatı üçün, azad seçki üçün, Qarabağ üçün, sosial tələblərlə, bu məqsədlərlə, bəli, biz meydanlara çıxmağa hazırıq. Amma biz nəticəsini bildiyimiz bir oyun var. İndi bu oyunda hökumət 3-4 nəfər adamı buraxacaq, yoxsa buraxmayacaq. Bu, heç bir xüsusi bir prosesdə yaratmayacaq. Kaş ki, yaratsın. Tam səmimiyyətlə deyirəm. Yəni, bax, elə o söhbət həm də ondan gedir, üzr istəyir. Yəni, bir situasiya yaransa, dəyişik bir situasiya. Seçkiyə gedən adamlar kaş ki, o prosesi yarada bilsinlər. Mənim gözləntim yoxdur. Çünki mən bilirəm ki, seçkidən sonra o prosesi yarada bilməkdən ötürü, əvvəlcədən həmin o sosial baza bu iş üçün hazırlanmalı idi. Ona görə mənim gözləntim yoxdur, amma mən kənar bir müşahidəçiyəm. Kaş ki, mənim təxminim özünü doğrultmasın. Bu günləri bu seçkiyə gedəcəyini vəd eləyən insanlar doğrudan da o xalqdan o dəstəyi alsınlar, sonra da bir proses aparsınlar. Biz görək ki, onların da müəyyən bir gücü var. Sonra biz əlbəttə ki, kim bu hökumətə qarşı real gücə çevrilib meydanda olacaqsa, bunu açıq ifadə edirəm.
O bizim müttəfiqimiz olacaq. Bizə şəxsi münasibətindən asılı olmayaraq. Çıx meydana, gücünü göstər. Mən o gücü və o dirənişi, o qətiyyəti görüm. Mən istənilən şəxsən özümə münasibətindən asılı olmayaraq həmin qüvvəni şəxsən özüm müttəfiq kimi qəbulləməyə hazıram. Nəinki tərəfdaş ha. Amma doğrudan da dirən və güc qoy ortaya. Bunu eləmək lazımdır. Yoxsa ki, mən heç nə eləməyim. Amma filan kəs onsuz da elə çıxır da meydanlara. Bir dəfə də mənim üçün çıxsın. Bu olmaz. Bunu əvvəlcə ortaya qoyacaqsan, bu dirənişi və gücü, doğrudan da ortada mövqe, təşkilatçılıq, prinsipiallıq və güc olacaqsa, əlbəttə ki, biz ölkənin xilası üçün hər kəslə əməkdaşlıq edəcəyik. Yəni, həmin ərəfədə, seçki ərəfəsində hakimiyyətə qarşı ciddi bir proses yaranarsa, Milli Şuranın mövqeyi düşünürsünüz ki, meydanda həmin prosesdə iştirak etmək olacaq? Seçkidən sonra, bir neçə ay sonra fərq eləmir. Bu ölkədə kimlərsə doğrudan da ölkənin önünün açılması üçün, o cümlədən demokratik seçki üçün ortada olacaqsa, meydanda olacaqsa, güc qoyacaqsa ortaya və demokratik güc olacaqsa bu güc, bu çox mühüm bir məsələ deyil, biz o qüvvəni meydanda təş qoymayacaq. Kimliyindən asılı olmayaraq. Təşəkkür edirəm. Əli bəy, mən izləyici suallarına keçəcəm və hörməti Qənimət Zahidin də bir-iki sualı qalıb, onu da mən icazənizlə oxuyum. Deməli, Qənimət bəy sualı, növbəti sualı ondan ibarətdir. Belə görünür ki, Əli Həsənovdan sonra müxalifətə cavab vermək missiyasını indi də Əli Əhmədov öz üzərinə götürüb. Əli Əhmədov Milli Şuranın seçki islahatı təkliflərini xarici anti-Azərbaycan dairələrlə üst-üstə düşdüyünü qeyd edir. Təbii ki, Əli Əhmədov orijinal bir şey etməyib, İlham Əliyevə xoş gəlsin deyə onun sözü ilə danışıb. Rejimin milli, anti-milli söhbətləri etməsinin gerçək səbəbi sizcə nədir? Əvvəla çox təəssüf eləyirəm ki, Əli Əhmədovda İlham Əliyevə xoş gəlməkdən ötürü həmin bu ritorikanı qəbul edib və çox absurd iddialar irəli sürüb. Bizim irəli sürdüyümüz təkliflərin hansısa anti-Azərbaycan dairələrə nə əlaqəsi var? Nə qədər absurd fikir irəli sürmək olaraq? Deməli, biz deyirik siyasi məhbusları buraq, bu sən demə anti-milli mövqeymiş, amma onları şərriyib həbs eləmək milli mövqeymiş. Biz deyirik ki, bu saxtakar seçki komissiyaları olmasın, xalqın, bu millətin etimad göstərdiyi seçki komissiyaları olsun, bu millətin övladları namizəd olanda onlar qeydə alınsınlar, onların səslərinin sayılmasında elə bu millətin övladları gedib müşahidəçi ola bilsinlər. Bu deyir ki, bu anti-milli mövqeydir, hansısa anti-Azərbaycan dairələrin mövqeydir, amma onları saxtalaşdırmaq, həmin deməli namizədləri qeydə almamaq belə çıxır ki, milli vətənpərvər mövqeydir. Biz deyirik ki, bu millətin toplaşıb, toplu iradəsini meydanlarda göstərmək imkanı olsun, sərbəst toplaşma azadlığı olsun, yəni. Bütün başqa özünə hörmət edən millətlərin bu haqqı olduğu kimi, İndi Əli Əhmədovun sözündən belə çıxır ki, xalqın hamılıqla toplaşmaq haqqını əlindən almaq, toplaşan xalqın üzərinə çeviş polis dəstələri göndərmək milli mövqeydir. Amma bu haqqı istəmək anti-milli. Bu milli, anti-milli söhbətini o qədər ucuzlaşdırıblar ki, Tural bəy və hörmətli Qənimət bəy, bu söhbət bilirsiniz nəyə görə atılıb ortalığa? Kimin nəyi yoxdursa ondan çox danışır da. Bu adamlar onun kompleksini yaşayırlar. Çünki başa düşürlər ki, bu milləti təmsil eləyə bilmirlər. Orada Rusiyanın rəsmi şəxsləri gəlib Qarabağla bağlı istədikləri açıqlamalarını verirlər. Amma Azərbaycan hakimiyyəti onların cavabını verə bilmir. Verdilərmi Lavrovun cavabını? Verdilərmi Zatulinin cavabını? Vermədilər, verə də bilməzlər. Nə elədilər bəs? Primakova burada xatirə günlər keçirdilər. Bu qədər anti-millidirlər. Deməli, görün kim millilikdən danışır? Aprel döyüşləri zamanı. Biz deyirik ki, biz bütün haqlı tənqidlərimizi də dayandırırıq. Hökumətə qarşı heç bir tənqid irəli sürməyəcəyik bu döyüş davam etdiyi sürəcə. Və ordumuza dəstəyimiz bir mənalıdır. Və ordumuz bir halda ki, bütün istehkamları keçib, xüsusi təyinatlı əsgər və zabitlərimiz o qədər itkini verib, davam etsin bizim əks hücumumuz. Amma hökumət nə deyir? İlham Əliyev deyir ki, Ermənistan tərəfinin xahişi ilə mən o döyüşləri dayandırdım. İndi bunlar milliymiş, biz anti-milli. Nə qədər absurd olmaq olar. Biz deyirik ki, bu millətin övladlarına uşaq pulu verin.
onlar kütləvi şəkildə qida çatışmazlığından, qan azlığından, müxtəlif xəstəliklərdən, boylarının qısa olmağından şikayətlidirlər. Gələcəkdə əskərliyə normal böyümüş uşaqlar tapa bilməyəcəyik bu gedişlə. Uşaq pulu ver bu millətin övladlarına. Bunlar gedib 590 milyon manata özlərinə təzə təyyarə alırlar. Hüquq mühafizə orqanlarının və bütövlükdə idarə etmə aparatının bir illik xərcinə əlavə 1 milyard da pul verirlər. Bax, təkcə 2020-ci ilin büdcəsində hüquq mühafizə orqanlarına və idarə etmə orqanlarına əlavə artırdıqları o 1 milyard və bir də aldıqları təyyarənin pulu bütün Azərbaycandakı 16 yaşına qədər olan təqribən 2 milyon yarım uşağa hərəsinə, indi biz 100 nəzərdə tuturduq, 50 manat təkcə buranın puludur. Onu nəyə edirlər? Özlərinə təyyarə aldılar və hüquq mühafizə orqanlarına pul ayırdılar. Bu deməli onların hərəkəti milliymiş. Bizim amma bu millətin dərdini səsləndirməyimiz antimilliymiş. Ölkənin say seçmə idmançılarını, boylu buxunlu gənclərini hazırlayırlar. Hər cür təminatla, ən müasir silahla göndərirlər müxalifətin üstünə. Kasıb övladlarını, o arıq, sısqa, təstə, bir çox heç orduya yararlı olmayan uşaqları göndərirlər düşmənin üstünə. Onların hərəkəti olur güya milli, buna qarşı çıxmaq antimilli. Azərbaycan xalqı bütün bu ritorikaya ikrahla yanaşır. Heç kimi anda da bilməzlər. Bu uğursuz bir İlham Əliyev tərəfindən təşəbbüs olub, Əli Əhmədov da həmin o uğursuz təşəbbüsü davam elətdirir. Amma bunun heç bir praktik nəticəsi ola bilməz və Azərbaycan xalqı belə yanaşmanı heç bir halda təqdir eləməz. Təşəkkür edirəm, Əli bəy. İzləyici sualları var, bir neçəsini mən səsləndirim. Buyurun. Və hörmətli Qənimət bəyin daha bir sualı qalıb, onu da səsləndirəcəm. Orxan Türkel soruşur, İlqar Məmmədov seçkiyə qatılacaq. Seçki saxtalaşdırılarsa Əli bəy İlqar bəyin miting çağırışlarına dəstək verəcəkmi? Düşünürəm ki, buna cavab verirsiniz. Özləri seçkilərə getməyəcəklərsə, əgər seçkilər saxtalaşdırılarsa, səsləri qoruyan insanlarla meydanda dəstək olacaqlarmı? Bu da eyni sualdır və buna da cavab verdiniz deyə düşünürəm. Sualım odur ki, Orxan Rəhimov soruşur. Əli bəy son çıxışlarında israrla deyir ki, küçə-küçə, məhəllə-məhəllə, blok-blok təşkilatlanın. Seçkinin yaratdığı imkandan istifadə etmədən daha çox adamı siyasiləşdirərək necə təşkilatlandırmaq olar və daha yaxşı bir yolu varmı? Olmazmı ki, cəhbəçi gənclər seçkilərə namizəd olsun təşkilatlanmaq üçün? Deməli, əziz həmvətəndər, bütün seçkilərdə istisnası olaraq iştirak edən partiyalar var. İndi xalq arasında deyirlər ki, bunlar prezidentliyə namizəd işləyirlər, nə bilim, hər seçkilərdə namizəd olurlar, sonda da İlham Əliyevi təbrik edirlər. Onlar nə qədər təşkilatlanıblar? Onlar hər seçkidə iştirak edirlər. O cümlədən onların xeyrisi çox israrla özünün müxalifətçi kimi də təqdim edir. Belə danışanda da ritorikaları bəzilərinin heç bizdən çox fərqlənmir. Bütün seçkilərə də qatılırlar. Niyə təşkilatlana bilmirlər? Təkcə seçkiyə qatılmaqla deyil bu məsələ. Birincisi, millət səmimi mübarizə görməlidir. Təşkilatlanma onda olur ki, millət qarşısındakının oyun oynamadığını bilsin, əmin olsun, onun mübarizəsinə inansın. Bilirsiniz, buradan normal bir demokratik cəmiyyət deyil ki, insanlar sadəcə oturub seçim eləsinlər ki, mən A partiyasının dalınca gedim, yoxsa B partiyasının. Burada klassik avtoritarizm, polis dövlətidir və burada müxalifəti seçmək müəyyən risklərlə bağlıdır. Deməli, bu insanlar bu seçimi eləməkdən ötürü, bunlar çox ciddi şəkildə bağlanmalıdırlar bu ideyaya və seçdikləri təşkilata çox ciddi şəkildə bunların etimadı olmalıdır. Ona görə də təşkilatlanma üçün birinci etimad. Bax, bizi hal-hazırda uğurla təşkilatlandıran budur. İkincisi, şəxsi nümunə. Yüz eşitməkdən bir görmək daha önəmlidir. Həmin o siyasi seçim eləmək istəyən gənc, fəal insan, vətəndaşımız, o baxır ki, hansı partiya dediklərini eləyir, özü hansı fədakarlıq eləyir, özü hansı qurbanları verir. Əgər özü hansı fədakarlıq eləmirsə, özü mübarizənin episentrində ola bilmirsə, ən müxtəlif səbəblərdən, mən niyə görə ondan ötürü özümü müəyyən risklərə salım? Ona görə də təşkilatlanmanın ikinci şərti
həmin təşkilatın şəxsi fədakarlıq nümunələri göstərməsidir. Bizim partiyada yüzlərlə belə fədakar funksionerlər var. Onlar şəxsi nümunələri ilə təşkilatımızın cazibəsini yaradırlar. İnsanlar görürlər ki, bax, bu adamlar həbsxanalara da meydan oxuyurlar, bu adamlar vaxtaşırı həbs olunurlar, işdən çıxarılırlar, özdə intellektuallar, yaxşı işlər ola bilərdi, onlara da çoxlu təkliflər olur, onlardan imtina edirlər və bu insanların cazibəsi yaranır. Seçki isə qısa müddətli bir prosesdir və bu gün Azərbaycan cəmiyyətinin əksəriyyətinin münasibəti neqativdir. Baxın, deməli, mən bu çıxışıma başlamamışdan əvvəl baxdım, Tural bəy, hardasa 3 saat idi, Azadlıq Radiosunun YouTube kanalında sorğu keçirilir. Sorğu keçirilirdi və həmin sorğuda iştirak edənlərin, hələ trollar çox da səfərbər olunmamışdılar, yəqin ki. Deməli, 70%-i belə qənaətə gəlmişdi ki, seçkiləri hökumət saxtalaşdırıb istədiyini seçəcək. Daha 9% demişdi ki, mən onsuz da gəlməyəcəm. 79%-nin neqativ idi münasibəti, 14% seçkiyə gələcəyini demişdi. Bax, bu seçkidə iştirakın da faizinə yaxın bir nisbətdən gedir söhbət. Yəni, insanlarımızın bugün seçkiyə marağı 10-15% həddindədir. Yəni, hər 100 adamdan 10-unun 15-inin seçkiyə marağı ola bilər ki, onun içində də xeyrisi hələ iqtidar tərəfdarıdır. Orada böyük bir kütlə yoxdur o mövqeydə sən təşkilatlanasan. Təşkilatlanmaq üçün mən nə təklif edirəm? Niyə görə deyirəm ki, ilk özəklərdən, binalardan, bloklardan, şəhər yerində, məhəllə və küçələrdən, kənd yerlərində, kəndlərdən, yenə də küçələrdən, hamılıqla oradan başlamaq lazımdır. Onu necə biləcəklər? İnsanlar hamısı düşürlər, həyətlərdə bir qayda olaraq insanlar bir-birini tanıyırlar, söhbətlər edirlər. Və orada həmin bax bu canlı yayımlar müzakirə olunur, siyasi söhbətlər müzakirə olunur. Mən onu təklif edirəm ki, həmin bax bu demokratik düşərgəni dəstəkləyən insanlar hər binada, hər blokda, məhəllədə, küçədə, kənddə öz özəklərini yaratsınlar. Partiya mənsubiyyətindən asılı olmayaraq, əgər sən bu internet televiziyalarında alternativ tribuniyaya baxırsansa, oradan verilən mesajları qəbul eləyirsənsə və ölkədə demokratik dəyişiklik istəyirsənsə, sabah meydanda mübarizə olanda ora gedəcəksənsə, həmin o binadakı adamlarla toparlanın, WhatsApp qrupu yaradın, nə bilim, başqa platformada birlik yaradın, vaxtaşırı toplanın, öyrənin görün sizin binada kimin internet imkanı yoxdur, kimin Wi-Fi yoxdur, kimin hansı aparatı üçün ümumiyyətlə yoxdur, onun internetdən xəbərsizdir, kömək eləyin ona. Bu auditoriya böyüsün, maarifçilik işi aparın. Və sabahları hansısa növbəti bir mərhələdə biz yenidən meydanlara çıxanda siz öz binanızdan 30 nəfərinə, 40 nəfərinə toplanın gəlin. Öz küçənizdən böyük bir dəstə düzəldin, minin avtobuslara gəlin. Bundan gedir söhbət. Hamını birləşdirən ümumi dəyərlər olmalıdır. Ölkəmizə sahib çıxmaq, onu demokratik eləmək, şah qanun yox, qanun şahdır prinsipini təmin eləmək. Ölkə vətəndaşını bu ölkədə gerçək vətəndaş hüquqlarına sahib eləmək. Bu ideyaların ətrafında bütün yaşayış yerləri üzrə insanlar bir araya gəlməlidir. Mən bunu təklif edirəm ki, hətta sabahları, bunlar gördünüz ki, mərkəzdə internet kəsdilər bizim mitingimiz vaxtı. Miting daha böyük olacaq, mərkəzdən kənarda da kəsəcəklər interneti. Bu həm də ona hazırlıqdır. Deməli, siz amma yaşayış yerləri üzrə toplanacaqsınız və həmin o mitinglərin təşkilatçısı olacaqsınız. Və həm də mən dedim axı, ola bilər ki, elə bir mərhələ gələ bilər ki, ümumiyyətlə, müxalifət partiyaları, ən öndə gedəni bugün Milli Şuradsa, Milli Şuranın da imkanları olmaz həmin o mitingləri təşkil etməyə. Bu millət onda yıxılıb təslim olmalıdır ki, yaxşı daha artıq mən heç nə eləyə bilmirəm. Axı, mən nümunələr gətirdim. Onlarla xalqlar var ki, özləri toparlanırlar, deyirlər, mən millətəm, heç mənim qabağa düşən bir liderim olmasa da, bir təşkilatım olmasa da, mən varam, mən vətəndaşam. Bax, bu aşağıdan təşkilatlanma həm də bunun üçün lazımdır. Və burada bizim xalqımızın bu saat bir yaxşı şansı var. Nədir bu şans? İlham Əliyev özü də bilmədən əslində bizə bir kömək eləyib. Ölkə mediasını batırıb, məhv eləyib, susturub və beləliklə ölkə vətəndaşları üçün ölkənin daxilində olan mətbuatın auditoriyası sıfır, yoxdur. Bütün millət bu günləri alternativ fikir üçün Avropadan, ABŞ-dan yayımlanan internet televiziyalarına baxır. Və onlara İlham Əliyevin əli çatmır. Onları söndürmək imkanı yoxdur. Bax, o alternativ informasiyanın ətrafında təşkilatlanmaq lazımdır. Yerlərdə təşkilatlanmaq lazımdır.
kimin üçün uyğundursa elə bizim sıralarımıza təşkilatlanın. Yox, hər hansı səbəbdən bunu istəmirsinizsə, eybi yox, partiya mənsubiyyəti önəmli deyil. Siz yerlərdə demokratik camiyə olaraq, vətəndaş cəmiyyəti icma olaraq, həmin binanın demokratları olaraq, həmin küçənin demokratları olaraq toplaşın, əlaqə saxlayın, sıralarınızı genişləndirin, təbliğat işi aparın və ölkəmizin taleyinə biz bir gün sahib olaq. Əlbəttə, təşəkkür edirəm. Siz biraz öncə bir sorğunun nəticələrini qeyd etdiniz. İcazənizlə mən də bir sorğunu elan etmək istəyirəm. Seçkiyə getmək və yaxud da getməmək müzakirə deyil bu sorğuda. 3 gün öncə Azərsöz kanalının YouTube hissəsində, kanalında bu sorğunu təşkil etdik. Müxalifət növbədən kənar parlament seçkiləri vaxtı fürsətlərdən istifadə edib birlikdə xalqı səfərbər edə və hakimiyyəti dəyişə bilərmi? İştirak edənlərin 74%-i bəli, buna inanır. Yəni, sadəcə 26%-i xeyr yazıblar. Yəni, mən həm də bu cəmiyyətin fikrini hər dəfəsində izləyən bir insan kimi istərdim ki, bunu vurğulayam ki, cəmiyyətdə çox istək, inam və hərəkətlənmə var ki, hakimiyyəti dəyişsinlər. Xalq hakimiyyəti dəyişsin və hansı fürsətlərdən istifadə etmək olursa olsun. Yəni, bir daha qeyd edirəm ki, burada seçkidə iştirak etmək, seçkidə iştirak edərək hakimiyyəti dəyişməkdən söhbət getmir. Sadəcə, həmin ərəfədə hakimiyyəti dəyişmək imkanı yarana bilərmi? Bizim izləyicilərin, 11 min izləyicinin 74%-i buna inanır. Bunu istədim ki, mən xatırladım. Tural bəy, icazə verim bunu. Verim, yaxşı ki, özünüz dediniz ki, bu seçkidə iştirak edib etməməklə bağlı deyil bu məsələ. Amma Tural bəy, özünüz yaxşı bilirsiniz. Siz sualı elə qoymuşsunuz ki, həmin o 74% müxalifəti istəyən, hökumətin dəyişməsini istəyən insanlardır ki, onların sayı ən azı 74 olur. Onlar, özünüz bilirsiniz, bu sorğuları bilirsiniz, 95-ə qədər davam edir. 74-dən 95%-ə qədər müxtəlif sorğularda çıxa bilər ki, onlar hökumətin dəyişməsini istəyir. Siz o sorğunu dəyişin, deyin ki, dekabr ayında, heç bir şeylə bağlı deyil, heç seçki də deyil, fürsətlər də deyil. Deyin ki, dekabr ayında müxalifət miting təyin edib, hakimiyyət dəyişə bilərmi? Həmin o 70% optimist cavab verəcək və çox yaxşı belə optimistdir bizim insanlarımız. Onlar müxalifətin sosial bazasıdır. Bunun seçkidə iştiraka bağlılığı yoxdur. Yox, mən də sorğunu təşkil edərkən seçkidə iştirakı nəzərdə tutmadım. Yəni, sadəcə insanların inamını, dəyişikliyi istəyir. Sadəcə mən dəqiqləşdirirəm ki, amma Azadlıq Radiosunun hal-hazırda keçirdiyi sorğu bilavasitə seçkidə iştirakla bağlı. Konkret, seçkidə iştirak eləyəcəksinizmi? Və yalnız 14%-dir ki, seçkidə iştirak eləyəcəyik. Və bunu Azadlıq Radiosu özdə sizin televiziya kimi, bizim bugünkü proqramımızı yayımlayan Osman Qızı kanalı, Azərbaycan Saatı kanalı kimi müxalif mövqeli fikirləri hər gün verən bir kanal deyil. Amma orada hələ deməli, cəmisi iştirak edənlərin 14%-i. Bunun içində siz hökumətin də adamlarını və trollarını da çıxın, görün orada müstəqil şəkildə seçkiyə qatılası adamlar nə qədərdir. Gerçək ictimai rəyi bilməkdən ötürü, vaxtaşırı özünüz də böyük kanalsız, 200 mindən artıq abunəçiniz var, siz də keçirdin belə sorğular, mənim şübhəm yoxdur. Dediyim kimi, mən təkcə sosial şəbəkələrdən almıram bu məlumatı. Bizim 70-dən artıq rayon təşkilatımız, 1000-dən artıq özəyimiz var. Və o 1000-dən artıq özəydən o məlumatlar toplanır o 70-dən artıq rayon təşkilatına, oradan bizə gəlir və biz ictimaiyyətin obqatını bilirik. Mən bilirəm ki, Azərbaycan cəmiyyəti məhz bu seçkinin oyun olacağını bilir və mütləq əksəriyyət fərqli bir şey gözləmir. Biz əslində, Tural bəy, bunu açıq deməliyəm mən, əslində bizim qərarımız meyillidir ki, biz xalqla hesablaşaq. Biz demirik ki, xalq bizlə hesablaşsın. Əslində, bu günləri bizim bu şərtlər irəli sürməyimiz, seçki demokratik olmasa baykot eləyəcəyik, əslində bu xalqın içindən gələn tələbdir. Biz xalqla hesablaşırıq. Biz demirik ki, xalq bizim dediyimizi desin. Əslində, xalqın əksəriyyəti belə deyir. Və ona görə biz bunu seçmiş. Yəzində biz seçkiyə də gedə bilərik. Mən söhbətin əvvəldə də dedim. Gedərik, təzədən mübarizə apararıq, əlavə faktlar əldə eləyərik. Amma əksəriyyət istəmir bunu. Nə xalqın əksəriyyəti bunu istəmir. Həm də biz bunu nəyinsə bahasına yaratsaq tutaq ki, ondan sonra da böyük bir məyusluq yaşama bilər. Əli bəy, icazənizlə mən hörmətli Qənimət bəyin son sualını səsləndirim. Sonra da mənim özümün bir sualım olacaqdır, onunla da kifayətlənəcəyik.
Qənimət bəyin növbəti sualı belədir. İstənilən halda seçkidə iştirak edəcəyini bildirən bir siyasətçini dinlədim. İsrarla deyirdi ki, axı seçkidə iştirak etməyin alternativi yoxdur. Sizin cavabınız maraqlıdır. Seçkidə iştirakın alternativi var. Əlbəttə, əvvəla Tural bəy, hər bir saxtakarlıqda, yalanda, imitasiyada iştirak eləməyin birinci ağla gələn alternativi sadəcə iştirak eləməməkdir. Əgər söhbət yalan, saxtakarlıq, oyun, tamaşa, imitasiyadan söhbət gedirsə, orada iştirak eləyə bilərsən, həm də iştirak eləməyə bilərsən. Və iştirak eləməmək artıq özü bir alternativdir. Bilirsiniz, bu mənim yadıma nəyi salır? Biz hüquq mühafizə orqanlarından tələb edirik ki, məhkəmələr qanunsuz hökm çıxarmasınlar, müstəntiqlər saxtalaşdırılmış deməli, cinayət işləri quraşdırmasınlar. Mən özüm hüquqşünasam, axı bu hüquqşünas camiyəsi ilə əlaqəm hələ də qalır hökumətin bütün təzyiqlərinə baxmayaraq. Və orada mən bilirəm ki, o adamlar deyirlər ki, öz çevrələrində, axı biz nə edə bilərik, bizim hansı alternativimiz var axı? Mən hakim adamam, mən bunu eləməsəm, başqası eləyəcək, məni atacaqlar küçüyə. Mən müstəntiqəm, mən bunu eləməsəm, güya başqası bunu eləməyəcək. Mənim hansı alternativim var axı? Onsuz da məni uzaqbaşı qoyarlar qırağa, amma bu proses onsuz da baş verəcək. Bunun hansı alternativi var axı? Bu, onu mənim yadıma saldı. Sən prinsipial mövqeyi qoy ortalığa, qoy başqasını axtarsınlar. Biz axı cəmiyyətə həmsə mübarizlik təlqin edirik. Bu məsələnin birinci, ilk ağla gələn forması. İkincisi isə, bu, bizim bu proqramımız ərzində, Tural bəy, sağ olun, siz də mənə şərait yaratdınız. Vətəndaşlar da sual verdikcə mən danışdım. Təşkilatlanmadan, təşkilatlanıb böyümədən, bütün ölkəni əhatə eləməkdən, demokratik azadlıqlarımız uğrunda 100 minlik xalq hərəkatından. Necə yəni başqa alternativ yoxdur? Çünki böyük bir təşkilat yarad, demokratiya tələb elə, konstitusiya istinad edib meydanlara çıx. Bu günlərə əgər Milli Şura 20-30 minlik bir kontingent formalaşdırıbsa, sən də bir 10 minlik, 20 minlik, 30 minlik kontingent formalaşdır, sonra verək əl-ələ, meydanlarda görüşək, çin-çinə dayanaq və birlikdə gedək bu hakimiyyətin üzərinə ki, bu xalqın haqqını ver, demokratik mübarizə aparaq, başqa necə olacaq alternativi? Biz elə 5 ildən bir, indi də qaldırırlar artıq 7 ilə, 7 ildən bir biz seçkiyəri gözləyəcəyik, 21 gün orada deməli nəsə biz danışacaq. Güya təşviqat adı altında. Bunlar da istədikləri şəkildə saxtalaşdıracaqlar və elə ömür belə davam edəcək və Azərbaycan bu şəkildə yarım əsr yox, elə bir əsr bir ailənin əsarətində qalacaq. Əlbəttə ki, mübarizə olmalıdır. Alternativi mübarizədir, təşkilatlanmaqdır. 10 minləri, 100 minləri təşkilatlandırıb demokratik Azərbaycan üçün bir gün meydanlara tökməkdir. Hörmətli Əli bəy, sonuncu sualımı verirəm. Seçkiyə gedənlər olacaq və siz də görünür ki, seçkiyə getməyəcəksiniz, iştirak etməyəcəksiniz, boykot edirsiniz. Seçkiyə gedənlərə qarşı hər hansı bir kampaniya olacaqmı? Gedənlərə qarşı yox, biraz düzəliş edin. Mən seçkiyə qarşı, seçkidə iştiraka qarşı hər hansı bir boykot edənlərin kampaniyası olacaqmı? Məsəl üçün, boykot hansı formada olacaqdır? İnsanları deyəcəklər ki, seçkiyə getməyinmi, boykot edinmi, yoxsa kənarda qalıb sadəcə iştirak etməklə bu boykot kifayət hesab olunacaq? Boykotun formasını biz son qərarımızdan sonra bir daha müzakirə edəcəyik. Yəni, biz seçki dövründə aktiv olaraq mitinglər keçirəcəyik, yoxsa yox, bundan söhbət gedir. Onu biz sonra müzakirə edəcəyik. Hələlik bu barədə qərarımız yoxdur. Hələlik, axı, heç bizim seçki ilə bağlı söhbətin əvvəlində demişəm, indi sonradan qoşulanlar üçün deyim ki, yekun qərarımız da yoxdur. Məntiq əsasında danışırıq biz, əvvəlki qərarlarımızın məntiqi ilə və razıyam sizinlə ki, həmin məntiq deyir ki, böyük bir ehtimalla bizim qərarımız bu şərtlər altında seçkilərin boykotu olacaq. Mən şəxsən hesab edirəm ki, bu günləri bizim qərarımız doğru və məntiqə uyğun qərardır. Amma kim bunun əksini hesab edib, gedib seçkilərdə öz təcrübəsini yoxlamaq istəyəcəksə, ona da uğur arzulayıram. Heç bir mənim tərəfimdən, heç bir əks təbliğat aparılmayacaq və hər kəsə də müraciət edirəm ki, heç bundan heç kim uğraşmasın. Kim nəyi bacarırsa eləsin. Hər kəsin özünün azad şəkildə bir taktika seçmək haqqı var. Biz ona hörmətlə yanaşmalıyıq. Mən hesab edirəm ki, biz hesab edirik ki, biz Milli Şura Camiyyəsi olaraq hesab edirik ki, nəticəsi bəlli olan və Azərbaycanda böyük dəyişikliklər vəd etməyən bir kampaniyada rol alıb imitasiyada iştirak eləmək lazım deyil. Yox, əgər kimsə bunun nəticəsini fikirləşirsə, bu da onun qərarıdır.
və o bu qərarına görə əlbəttə ki, bütövlükdə xalq qarşısında özünü məsul bilir, amma başqa bir siyasi qüvvələrin onun hərəkətini qiymətləndirməsi doğru deyil, biz bunu eləməyəcəyik. Əlbəttə, çox təşəkkür edirəm bizim efirimizdə qonaq olduğunuz, dəvətimi qəbul etdiniz. Buyurun, mən də sizə təşəkkür edirəm, tamaşaçılara da təşəkkür edirəm, səbirlə bizi dinlədilər. Və eyni zamanda Osman Qızı və Azərbaycan Saatı kanallarına təşəkkür edirəm ki, eyni vaxtda paralel olaraq bu yayımı öz kanallarında yayımladılar. Gecəniz xeyirə qalsın və uğurlar arzu edirəm, Əli bəy, sizə. Çox sağ olun. Sağ olun.